Salam dəyərli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin, dəyərli həmvətənlərim. Video yüklüyürdüm deyə bir 8 dəqiqə gecikməklə yayıma çıxdım. Canınız sağ olsun, başladıq canlı yayıma. Ölkədə küncəl xəbərlər çoxdur. Qlobal xəbər, böyük xəbər demək olar ki, bugün bazar gündür, azdır, amma küncəl xəbərlər dəhşətli dərəcədə çoxdur. Keçdiyi xəbərlərinizə, direk xəbərlərinizə keçək dəyərlən vətələn, direk. Deməli, burada mənə yazıblar Sabirabaddan. Görək nə yazıb, hələ birinci oxuya. Qabil bəy, salam. Sabirabad polis rəisi Ramin Qədirov Sabirabadda rəis gələndən, Sabirabadda haqsızlıq baş alıb gedir. Sahibkarlardan qanunsuz pul alınır. Ramin Qədirov at arabasını atdan bir yerdə ştrafnoya saldı. Ata su da verdirmədi, susuzluqdan atı öldürdü. Allah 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 Allah. Sabirabadın polis rəisi at arabasını aparıb ştrafnoya, su da verdirməyib, at susundan ölübdü günün altında. Allah Allah Allah. Bundan əlavə Sabirabadın Həşimxanlı kəndində açıq aydın narkotik satırlar və istifadə edirlər. Bunu da etdirən birbaşa polis rəisinin adamlarıdır. Həşimxanlı kəndində barigalar açıq narkotik satırlar. Ramin də bunu nəyin keşinə demir, hətta özü satdırır. Sabirabadda polislər varlıların sahibkarların cibinə narkotik atıb tuturlar. Aparıb cibində nəyi var, soyub buraxırlar. Sabirabad sakinləri Ramindən dəhşətli narazıdır. Əlaçları olsa didik-didik eləyərlər. Ramin çox qəddar adamdır. Bir də Qabil bəy, Sabirabadın Məmişlər kəndində bir nəfər narkotik əkir və onun satışı ilə məşğuldur, həm də istifadə edir. O da rəisin adamıdır, Raminin. Bir Sabirabad sakini Raminin qəbulunda olubdur. Adını demirəm. Bəlkə də deyəcək. Ramin ona deyib ki, sənin barmağını sındıraram, hegemonluq edib hədələyibdir belə, sənin barmağı sındıraram. Qabil bəy, Sabirabadın icra başçısı Siracəddin Cabbarov Sabirabad sakinlərinin heç bir problemini həll eləmir. Sabirabadda illərlə bərbad gündə olan Cavad Narlıq magistral yolu təmir edilməyibdir. Cavad Narlıq magistral yolu da yəqin budur, baxın. Ay millət. Yola baxın, yola. Azərbaycanın göbəyi. Cavad Narlıq yolu. Neysə, dəyərli vətənlərim, dəyərli soydaşlarım, danla baxaq. Danla baxaq. Bir tərəfdə də yol çəkibdir, pul yiyibdir, buna bax. Asfaltın qalınlığı yolun yarısına töküb, ay yarısına yox, qənaət eləyib, asfaltın qalınlığı 2 santimetrə. Bəzi yerlərdə biraz bədxəşlik eləyib, 3 santimetrə, dəyərli vətən, 3 santimetrə yol asfalt çəkib 3 santimetrə. Çox yerdə 2 santıdır. Baxın, ay millət, baxın. O da bir tərəfini eləyib, buna bax, budur, bax, icra başçısı bu. Polis rəisi də aşağıdakı peysər. İndi bax, icra başçısı ilə polis rəisi. Peysər yığın, indi görün nə məlumatlar gələcək hələ buradan, az qaldı. Bir də səbr edin, Sabirabaddılar. Yaxşı məlumat verin, qorxmayın, Ay, görsün torpaq kimlər yetişdirib, niyə qorxursun? Nəysə, Paşinyana bax, Paşinyana, Paşinyan beynəlxalq uşaqlar günündə dallaq əmən trollar, cırıq qan donun məhsulları, trollar, fırtılaqdan yarananlar, hayxırıqdan yarananlar, cırıq qan donun 5 dəqiqəlik məhsulları. Baxın, bax, Paşinyana baxın, ala bax. Ay, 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 ay
Paşinyan axşama kimi marojna paylayıb uşaqlara. Ay cırıq qandı onun məhsulları. Ermənistanda 18 yaşına kimi uşaqlar 135 dollar alır. Ay cırıq qandı onun məhsulları, trollar. Bak. Paşinyandır bak. Sizin o götdən qoyduran İlham bir dəfə belə səhv eləyib mi? Bir dəfə belə uşaqların qayğısında qalıb o götdən qoyduran prezidentiniz. Götdən qoyduran, arvadını qumara qoyan. Ha? Eləyib mi? Buna bak ha, Paşinyana bak ha ki motosiklet sürür, buna bak Paşinyana bak. Ay buna İlham Əliyev de tuvaletə 12 dənə axran aparır, gətirir, onda hamısı Putin adamıdır. Buna bak. Motosiklet sürür Paşinyan. Bak. Paşinyan motosiklet sürür ay millet. Bak. Cəmaatın içində. Bak ay millet. Paşinyan motosiklet sürür, İlham Əliyev öz arvadını sürə bilmir. Öz arvadını sürə bilmir. Arvadı qonşular sürür, nazirlər sürür. Və Lukaşenko sürür. Allah, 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 Allah buna bax. Meri, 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 Bobbi kinosunu oxşadıblar özləri. Siz Allah buna bax, Bobbi. Buna bax, siz Allah buna baxın. Hə. Bu Bobbi kinoya da baxırlar. Kinoya da baxırlar, gəyib ağacazada sarılırlar, nə bilim nələr eləyirlər. Hə, buna bax, siz Allah buna baxın. Elə Bobbi kinosu, Bobbi. Ha, Bobbi, Bobbiklər, Bobbiklər. Ha, nə aman İlham Əliyevin şey Mehribanla İlham Putinin Bobbiləridir də Bobbi, hobbiləri. Bobbikləridir, Bobbikləri. Uzun sözün qısası dəyərli vətənlərim, dəyərli soydaşlarım, görürsünüz mü vəziyyət necə gərgindir Azərbaycanda üstəlik. Ha, ay tırıq qandonun məhsulu Azərbaycanda. Bunu kişilər yaxşı bilər, bazlıq eləyən kişilər. Almaniyanın qandonunu, yəni bu xaricdə olan qandonları, bax belə uzadın, bax belə uzadın, rezin kimi bax belə, cırılmayacaq. Nə qarşı cırılmayacaq. Amma Azərbaycan qandonu bax, əldən belə çıq eləyən kimi cırılacaq. Bax bu köpək uşağı belə cırıq qandondan əmələ gəlib də. Cırıq qandondan əmələ gələnlərdir. Bu trollar hamısı, abort olunası adamlar idi bunlar. Bunlar abort olunası adamlar idi bax bu trollar. Bunlar, nədən bunların ataları abort elətdirməyib də anaları? Ha, nədən? Zaten atasını tanımırlar. Nədən anaları abort elətdirməyib bunları? Ha? Deməli, baxın, ay cırıq qandondan əmələ gələn trollar. Ermənistanda, erməni dəvlətinin statistik rəqəmlərinə görə, Ermənistanda orta əmək haqqı 824 dollardır. Ermənistanda demokratiya var, bu 824 dollardır. Ermənistan deyirsə, bu şəffaf rəqəmdir. Avropanın heç bəzi ölkələrində olmayan demokratiya Ermənistanda var. Ancaq Azərbaycanda İlham Əliyevin statistikası onu deyir ki, heç bir nefti qazı olmayan Ermənistanda orta əmək haqqı 824 dollardırsa, hər şeyi olan Azərbaycanda orta əmək haqqı 560 dollardır. Az qala 300 dollar fərq eləyir. Ay qardaşlar, o da Azərbaycanda bilirsiniz, ölkənin yarıdan çoxu dövlətdən pul almır, bir qəpik də almır. Ya TikTokda dilənir, ya küçədə dilənir, ya bədənli şərəfini satır. Pul alanlar da, indi siz özünüz bilirsiniz, bax, polis serjantları 560 dollar alır mı? Xuy! Almır. Bir dənə ala bilər çevik polis, bir də banda deyildə serjant olanlar. Baxın ha, baxın ha, gəlin analizə, Toğuz rayonu götür, Liboy rayonu götür. Serjantlar 560 manat almır, o da qalmışdı. O da qalmışdı dəyərlən vətənlərin, bunlar nə alsınlar? Dollar alsınlar. Ha, polis leytinantı belə 560 dollar almır. Orduda olan hələ səngərdə yatan mayora qədər, mayor daxil, mayora qədər. Zabit belə 560 dollar maaş almır, hə? Dallaq oğlu dallaq. Amcello, ay İlham Əliyev sevən, sənin ananın başının ağzına qabı sevən ərəmizdirsin. Deyirəm, bəlkə yalan deyirəm. Qoduq oğlu qoduq. Hansı məktəb direktoru, hansı idarə komitə rəhbəri, hansı bax belə baş həkimə qədər, hansı həkim, hansı həkim,
560 dollar alır. Hər rayonda bunu heç qamaxozun müdürü, təhsil şöbə müdürü, heç belə adamlar almır bunu. Əddallaq oğlu dallaq. Amcello gədə. İlham Əliyevin əlbəttə orta əmək haqqı 560 dollar demək də pox yer İlham Əliyev başını daşa döyür. 560 dollardan yuxarı pulu kimlər ala bilər? Azərbaycan ordusunda mayor və mayordan yuxarı, polisdə mayor və mayordan yuxarı, opsiyon güc strukturlarında, dövlət qulluğunda mayor və mayordan yuxarı. O da Bakıda, məsələn, fövqəladənin mayorunu götürün. Fövqəladənin mayorunu. Və yaxud götürün siz Bakıda Müdafiə Nazirinin mayorunu. O 560 dollar almır. O 560 dollar almır. 560 dollar almır. Nə leytenantın bilmirəm, bilmirik. Biz 400 manat, 550 manatdır da leytenantın haqladı. Leytenantın. Leytenantın haqladı 550 manatsa, hər rütbəyə 10-15 manat gəlir də üstünə, hər rütbəyə. İçinə tüpürəsiniz o rütbənin. Mən bir yəni Ermənistanın leytenantı bizim mayordan çox pul alır. Bunu mən demirəm, bunu Azərbaycanın polkovnik general vəzifəsində olanlar açıqladı. Mən də burada yayımladım. Ay deyirəm, ay Qandon oğlu Qandon, məni başa düşməyən, ay anasının başını tutan, şamını tutan, ay cırıq Qandonun məhsulu. Deyirəm, nəyə görə Ermənistanda heç bir nefti, qazı, sərvəti olmayan Ermənistanda orta əmək haqqı 824 dollar olmalıdır. Azərbaycanda 560 dollar olmalıdır. Niyə? Niyə görə Ermənistanda 18 yaşına kimi uşaqlar hamısı 135 dollar uşaq pulu almalıdırlar? Amma Azərbaycanda İlham Əliyev bələk pulunu, kəfən pulunu oğurlamalıdır. Niyə? Ömrü boyu uşağa bir dənə bələk pulu verilir. O da ermənilərin 18 yaşına kimi hər ay verdiyi pulun heç yarısı qədər eləmir. Heç yarısı qədər eləmir. 250 manatdan çox bizim puldan. 250 manatdan çox ermənilər hər ay hər uşağa pul verirlər. Çıxsınlar desinlər, qabil yalan deyir də, qulağı kəs desinlər də. Hani? Dırlaq oğlu dırlaqlar. Çıxın deyin də yalanı. Deyin qabil yalan deyir də, deyin. Deyin ki, qabil qulağı kəs də, burnunu kəs, qulağı kəssən yalan deyirsən. Ermənistanda orta əmək haqqı tərsinədir. Bizdə nə bilim, belədir, Ermənistanda belədir, Ermənistanda uşaq pulu yoxdur. Deyin də, niyə demirsiniz? Hani bu Qarabağa gedənlər hər dəfə bir pox ortaya çıxanda Putin, yəni Qarabağı ruslaşdıranda, yəni bizə vermədiyini ortaya qoyanda, hər hansısa bir İlham Əliyev onun müzəffər dəmir yumruq, patlıcan yumruq, xiyar yumruğuna bir kölgə salınan Rusiya bəyanat verəndə İlham Əliyev sırası 10 dənə İsuzunu daldala qoyur ki, bax, Xocalıya köç başladı. Ədə sakit dur, bas bankana deyir o qabil Avropadakılar, Laçına köç başladı. Ədümbələhlə, ədümsüklə, ədsürtüklər, ədəyuslar, ədçındalar. Mənə bircə nəfər desin ki, çıxarsın ki, Qarabağa köçənlərə bircə dənə kupça verilibdir. Bir dənə torpağına sənəd verilib. Bir dənə kupça verilib. Bir nəfər oğraş köpək oğlu çıxsın desin ki, ay qabil, sən yalan deyirsən, babusa zəng eləsin desin, alaba mənim kupçama bax. Hani? Sizin də hamınızın dostunuz, qohumunuz, qonşunuz bilə elədir ki, Qarabağlılar paylanırla bütün Azərbaycanın hər yerində Qarabağlı var. Soruşa bilərsiniz, qabil səhv mi deyir, düz mü deyir? Bir nəfərə kupça verməyiblər. Bir nəfərə torpağına sənəd verməyiblər. Yalandan o heyvana aparıb, o yaylağa, qışlağa aparan kimi. Bir balaca gün qızanda İlham Əliyevin bu bəzən pis durumu olanda yığır 5-6 dənə İsuzu maşını camatı tökür ora yaylağa, qoyun kimi. Onlar da ona görə yemlikdən zaddan yiyirlər belə, yemlikdən, yemşandan, əvəllikdən zaddan yiyirlər, yığırlar. Nə o bərəkətli torpaqlardan bir balaca nəsə toplayırlar, çiçəkdən qurudub. Təzdən gəlirlər öz xarabalarına. Qutardı getdi. Bu da İlham Əliyevin zəfəri. Qarabağ alınıb Putin üçün, Qarabağ alınıb İlham Əliyev üçün. Qarabağ alınıbdır. Şamiyanın bu bir bacısı oğlu İlham Əliyev deyirəm ha. Qarabağ alınıb Ərdoğanın danaları üçün. Qarabağ alınıbdır Putinin maraqlarının təmin olunması üçün. Putinin maraqları təmin olunmasa
zaten Paşinyan ya devriləcək, ya öləcək. Yəni Ermənistan böyük bir güclə, rusların yenə himayəsi ilə bizim üstümüzə gələcəklər. Vaxt var idi bu ruslar erməni ilə bir yerdə bizi qırmırdı mı? Milli hansısa bir bu yaxın tarixdə Allahınızı çağırın Paşinyan getməsin. Getsə bundan betər olacaq. Ha, Qarabağanlıq deyilən, hələ deyirlər bəzi barmaqdan əmələ gələnlər deyir, Qarabağanlıq qalbisi, qabi sən qulağı niyə kəsmədin, sən kişi kimi söz vermişdin ha? Ha, cında oğlu cında, Qarabağ ermənilərdən müvəqqəti, müvəqqəti təmizlənib, müvəqqəti. O da hər şey qorunur, qoruyurlar, erməniləri gözləyirlər. Putinin marığı təmin olsun, ermənilər gəlsin. Ha, qoduq oğlu qoduq. Bu saat mən sənə deyirəm, bax buradan deyirəm. Nəyə görə Bərdədən yevli? Zaten gedən maşınlar hamısı Bərdədən gedir də, Bərdədən. Bax, qandon oğlu qandon. Sadə deyirəm, ha, məni başa düşməyən, mənə qarşı trolluq eləyən, səni deyirəm. Bax, deyirəm burada. Nə tər olur elə Bərdədən 120 kilometrə Laçına getmək mümkündür. Normalni də yoldur. Niyə o yolu ruslar bağlayıb Xan kəndindən buraxmır? Bağlıdır o yol. Niyə görə aşağıdan Qubadlıdan, nə Füzulidən keçməkdən o Çerez aşağıdan 330 kilometrə darmadağın dağılmış yoldan getməlidir cəmaat? Niyə? Çünki o yolu da düzəltmirlər də, pulu tökə İlham Əliyev, adamları tökə o yolu düzəldə. Niyə? Niyə? Çünki planda nədir? Ermənilər ruslarla razılaşsa. Birinci Qarabağ erməniləşən kimi dalınla Kəlbəcər, Laçın ermənilərə birləşdiriləcək. Bax, ona görə gözləyirlər, ona görə etmirlər, ona görə bir adama kupça vermirlər, ona görə bir adama sənət vermirlər, ona görə o yolu düzəltmirlər, ona görə xan kəndi yolunu açmırlar, aşağı yolu düzəltmirlər, ona görə. Sizə deyirsiniz Qarabağ alın da. Əbir İlham Əliyev gəlsin ailəsinin arvadına sahib çıxa bilsin. Ailəsini idarə edə bilsin, Qarabağ, devlət idarə eləmək, Qarabağ almaq qalsın sonraya. Bəlkə səhv deyirəm, hani çıxsın burada da, bu qədər İlham Əliyevin trolları var da, zəng eləsinlər, çıxsınlar, desinlər, niyə səhv deyirsən? Niyə səhv deyirsən? Qabil, niyə bu yalan deyirsən? Çıxsınlar, desinlər də, çünki Qabil düz deyil. Nə də Qarabağ alındı? Adama deyərlərə yaramaz oğlu yaramaz. Ə şərəfsiz, ə dəyyus, ə dəyyus, ə sümsük, ə dümsük, cında, Naxçıvana sən portaldan gedirsən, Lənkərana, Astaraya, Qazağa, Balakənə, Qubaya portaldan gedirsən, ha? Bu nə portalda? Portal demək viza deməkdir də. Əvvəl 80 manatı qaldırdılar, onda 200 elədilər. 180 manat portal qiymətidir, 20 manat da avtobus qiymətidir, 200 manat. Əcında 200 manada gedib Qarabağı gəzməyə 200 manat verməlisiniz. Hani bu torpaq xalqı üçün alınmışdı. Və bu xalqın kasının balalarının qanı tökülmüşdü o torpağa. Axı yalandan 3000 desələr də 9900-ə qədər 44 gündə şəhid verdik. 11000 bədən üzvlərini itirən yarımcan adamlar var. Mən başa düşə bilmirəm. Bəs deyirdiniz Qarabağ alınıb, xalq üçün alınıb. Nə oldu? Harası xalq üçün alınıbdır? Ha, Gürcüstana sərhədlər açıq olsa, Afrikanın belə bəzi ölkələrinə biz vizasız getdiyimiz halda nəyə görə öz torpağımıza biz viza ilə getməliyik? Portal nə deməkdir? Viza deməkdir. Sadəcə viza adını belə qoyublar ki, biyabırçılıq olmasın. Portal. Portal nədir? Viza da bir həftəlik alırsan. Portal bir həftə. Bir həftə ərzində gedib çöplədib, nə bilim orada yemlik yiyib, nə bilim orada nə o dədən nəsə basdırıbsa araqdan maraqdan, oraları minaskat edən cadan axtarıb çöplənib gələ bilərsən. Məsələn, bir həftə, bu da oldu sənin azadlığın, bu da oldu sənin torpağın, tü yüzümüzə. Bir adama nə bir sota sənət verirlər, nə də bir evə sənət verirlər. Heç kimə sənət vermirlər. Çıxın da, çıxın burada deyin ki, Qabil yalan deyir. Çıxsın, çıxın burada hansısa bir küçük balalar çıxsın desin ki, hani trollar, o qandon cırığından təsadüfə əmələ gəlmiş trollar. Bax, burada yazırsınız. Çıxın da zəng eləyin, mənim nömrəmi də alab paylaşın burada. Nömrəmi də paylaşın burada.
Ha, zaten mənim Azərbaycan nömrəmi bilir. Çıxın deyin ki, qabil, sən səhv deyirsən. Portalsız gedənlər var, hə, deyim necə? Deyim necə? Portalsız gedənlər olubdur, necə? Hansısa bir dövlət tədbiri olub, ha, orada. Hansısa bir tədbir olubdur. Bax, ora portalsız gedən olubdur. Sonra portalsız necə gediblər, portalı necə alıblar, şeydən, internet üzərindən. Adam yazır, sonra görürlər ki, zor qızdı, şəkilini, pasport, hər şeyi qoyur axı portaldan. Viza almaq istəyir də adam. Necə ki, xarici ölkəyə Almaniya viza alırsınız. Eləcə də Qarabağa getmək üçün, viza almaq üçün internetdən, Almaniya internetdən necə viza alırlar, ha? Qarabağa da elə viza almaq istəyirsən. Aa, baxır ki, bomba şeydir, dana, qəşək, lüks, döşlər belə, məmələrin ucu belə durur, taş kimi qadındır, baxırlar ki. Ya cavan şəhid xanımıdır. Ələ almaq üçün rəislər yatağına soxmaq üçün. Neynirlər? Gəbər görək, sənə portal verə bilirim. Ha, indi sağ, sol görürlər ki, ələ almaq olur, basmaq olar buna. Basmaq olar. Yatağından keçəndən sonra deyir, mənim şotuma get. Yəni elə bil ki, pulunu verib qayırır da. Bunun gecəsini 200 manada qayrası idi, eləmi? Ay, sağ ol. 20 dəfə qayırır portal sənət sünədə alınana kimi gələndən sonra da rəisdir, da, polkovnik, nəmnə. Altına salır, qayrı, şaqqıldadır, fəsə. Hələ, mən 200 manat portal bu, rəis öz cibindən al. İlham Əliyevin pulu da ona toxunmaq olmaz. Rəis öz cibindən onu həll eləyirdi. Fəsə, adam da deyir, mən portalsız getdim. Portalsız getdiysən, potan ağını dağıtdın, get. Dağıtdırdın, getdin. Sən pətənini dağıtdırdın, getdin. Portalsız gedin. Kimdir portalsız gedin? Dəyəli əmətələm, dəyəli sot, gör nə gündəyə, Allah, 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 Allah. Allah imdadımıza çat, Allah fəryadımıza çat, Allah. Bu boyda 9900 şəhid ver. Bu boyda 9900 şəhid ver. Yalandan deyirlər 3000. Elə adlarına düşüb 3000. Salavyov nə dedi? Putin sual verdi ki, nə qədər şəhidiniz var? İtkiləriniz var, belə dedi. İlham Əliyev dedi, deyəmərəm. Salavyov da dedi ki, zaten demişlər də 3000. Demək ki, bir neçə dəfə artıqdır deyə demir. Ay qardaş, 3300 deyirlər, 3000 deyirlər. Amma reallıqda 9900 şəhid ver. 11000-dən çox bədəninin böyük bir hissəsini itirən oğlanların qanı tökülsün o torpağa. Nə bilim, 50000-dən də çox travma alan oğlanlar olsun. Travmalı, veteran. Qardaş, bu boyda həncamədən sonra sən Qarabağa həftəlik gedə bilərsən özdə portalda, vizayla. Portal yox, adı vizadır onun, vizayla. Bunun üçün mü bu qədər şəhid verdiniz? Bunun üçün mü bu qədər? Hələ o aeroportlarda Azərbaycan deyə danışmağa qoymurlar. Aeroportlar rusların sərəncamı. Bütün hər şey rusların sərəncamında. Ay ki. Ey, hora dizdən belə İran mən sərhəd var, ha, sərhəd. Orada da ruslar var, ay, bədbəxtlər. Nə danışırsınız siz? Bir dənə rus əskəri də çıxmayıb Qarabağdan. Hələ gəlməkdə davam eləyir. Ay, bədbəxtlər, mən bilirəm hərbiçiyəm. Mənə hərbiçilər məlumat ötürür, mən bilmirəm nə deyirəm. Çıxsa deyərəm, yarısı çıxıb, ya çoxsa çıxıb, ya belə oldu. Bir dənəsə çıxmayıb. Dəyələmətən. O da dedilər, hə, dedilər, bəzi texnikaları göndəriblər, onlar razıyam. Ola bilər, bəzi texnikaları göndərdilər. Niyə? Niyəsini deyimmi sizə? Ona görə ki, göndərdilər ki, o bokslar, o yerlər boşalmalıdır. Çünki avqustun 1-dən 102-nin texnikaları gələcək. O 102-nin minlərlə texnikası gələndə yer olmayacaq. Zaten bu boyda texnika Ukraynada savaş gedir. Nə lazımdır burada? İlham Əliyev, bu tank nəyə lazımdır? Yaxşı, tank nəyə lazımdır? Qarabağda tank nəyə lazımdır? BMP-2 nəyə lazımdır? BMP-3 nəyə lazımdır? Nə? Ora lazımdır Qarabağa. Zaten 102 bazada gələcək. Ora lazımdır nə? Rus əskərinə Paşinyan güllə atandı, yoxsa İlham Əliyev güllə atandı. Ora lazımdır nə? Hə, Türkiyəni vurmaq üçün, bu Orta Doğu haralarasa NATO ölkələrini, Avropanı vurmaq üçün o dağların altında yerləşdirən, nüvə başlığı daşıya bilən
raketlər lazımdır. Hipersonik, supersonik və yaxud digər raketlər lazımdır. Raket konstruksiyaları. Və sələn, vuracaq, girəcək dağın altına. Putin dəlidir, Piterdən vursun, Moskva tərəfdən vursun, həm Rostovdan vursun, oraları da Amerika şumlasın. Hə, Azərbaycan ortasından vurulacaq. Putin, yaxşı, Azərbaycan ortasından nüvə silahı atılacaqsa, Putin, deməli, Amerika ora nüvə silahıyla qarşılıq verməlidir də, həmən məkana. Hardan atılıbsa, oranı vurmalıdır Amerika, elə deyilmi? Yaxşı, bir tərəfdə Türkiyə, bir tərəfdə Ermənistan, bir tərəfdə Azərbaycan, bir tərəfdə İran. Zaten Amerikanın sevdikləri, NATO-nun ölkələri də var burada. Bura necə nüvə silahı ata biləcəklər? Necə ballistik silahlar, 3 tonluq, 5 tonluq başlığı olan bombalar atacaqlar? Necə? Qarabağda, dağın altdan çıxdı, cınq, atdı, gəldi, girdi ora. Üstəlik nəzarətsiz zonadır. Və mən deyirəm, Qabil deyir, mənə türk oğlu deyərlər. Hal-hazırda bilirsiniz ki, Pribaltik ölkələrini qoyaq qırağa, Latviya, Litviya, Estoniya, onları qoyaq qırağa. Onlar zaten 15 qardaş respublikadan, onlar çoxdandan arxivləri daşdılar. Bizim kimi keçibəy var. Keçibəy sevənlər. O saqqalı tərsinə bitən keçibəy vardı. Onu sevən arxivi açsaydı, biz hər şeyi bilərdik. Arxivi açmadılar. Ruslar da bərkidir gec-gecə. Neysə, o Latviya, Litviya, Estoniya arxivi açdı. Götünü də tanıdılar, göt verənini də və yollarını belirlədilər. Amma bizdə keçibəy açmadı. Ona görə keçibəyin özü KGB-nin polkovniki idi. Sonra general aldı, almadı, bilənmərəm. Keçibəyin özü Heydər Əliyevin işçisi idi. Uzun sözün qısası. Mən deyirəm, Qabil deyən nə dedi ki, Qabil düz çıxmadı? Qabil nə dedi düz çıxmadı? Qabil deyir, Ukraynanı qoyun qırağa, Rusiyaya qarşı savaşır. Pribaltik ölkələrini qoyun qırağa, onlar Avropaya girdilər. Keçin bu tərəfə. Özbək, Türkmən, Qırğız, Qazaq hamısı bir soydu. Soydu elib, özü soydusa da başında duran soysuzlardır. Putinin tulaları. Baxın, mənə də Qabil deyərlər. Vaxt olacaq, Qırım alınacaq. Bu yaxın vaxtlarda görəcəksiniz ki, Qırım alınır. Gələn artıq bu aydan başlayacaq. Üzümüzə gələn həftə qırğın həftə olacaq. Üzümüzə gələn həftə qırğınların başladığı həftə olacaq. Savaşı oxuyun. Oxuyun. Oxuyun dəyərli vətənlərim, dəyərli soydaşlarım. Baxaq, irəliyə baxaq, irəliyə. İrəliyə baxaq, irəliyə. Avropa artıq bir neçə ölkəsi, Avropanın bir neçə NATO ölkəsi, Avropanın bir neçə ölkəsi artıq açıq şəkildə əskəri, silah, əskəri təchizatdan Ukraynanın yanındadırlar. Artıq Fransanın 8 əskəri, Polşanın 3 əskəri əsir belə düşdü ruslara Xarkov döyüşündə. Artıq burada nə nəticəyə gəlmək var? Artıq Avropa açıq şəkildə ruslara qarşı savaşa keçirsə, artıq bu savaş açıq formaya keçirsə, ruslar da uduzursa, Qırımdan basa-basa geri çıxırlarsa, Luganskı, Donetskidən çıxırlarsa nə olacaq? Oxuyaq da nə olacaq? Açıq şəkildə Putinə dəstək verən Lukashenko, İlham Əliyev, Orta Asiya ölkələri, Qazaxıstan, Özbəkistan, Türkmənistan, Qırğızistan, Tacikistan, hətta Paşinyanı gülləliyib, ya öldürüb, ya devirib, Ermənistanı belə, bütün bu respublikaları Putin açıq şəkildə savaşa soxmaq üçün bu ölkələrə açıq şəkildə əl qoyacaq, açıq şəkildə bunların ordusunu Ukraynaya qarşı döyüşməyə istifadə edəcək. Hələ ki, biraz dözürlər. Hələ ki, Lukashenko rivaca özünü o yerə qoymur, gəlir Qarabağda Putin üçün hərbi baza tikir. Hələ ki, Orta Asiya ölkələri deyir, pulumu verim də. Putin, pul verim mənə biraz girdirmə də. Putin, biraz girdirmə də. Pul verir hələ bir balaca. Ağzını poxluyurlar, ağzını bağlayırlar Rusiyanın. Rusiyanın. Hələ Putini də orada diriyən güclər yoxdur. Rusiyanın da güclü bir altyapısı var. Rusiyanın da dərin devləti var. Rusiyanın da o qlobal güclərə bağlı qüvvələri, adamları var. İndi bunlar da hamısı
Putini də məcbur eləyəcəklər, məcbur, məcbur eləyəcəklər. Məcbur eləyəcəklər. Məcbur eləyəcəklər. Putini də məcbur eləyəcəklər ki, so, ha, ay Azərbaycan olmasa 41-45 savaşını Rusiya uda bilərdi. Bu SSR ölkələri bu girdirmə şeyləri olmasaydı, Putin, Ruslar 41-45 uda bilərdi. Ə Ruslar ömrü boyu qara millət olmayan hansı savaş udublar? Ə bu sarı deməklər. Sarı deməklər. Hansı savaş udublar deyə bilərsiniz? Heç bir savaş udmurlar. Tatarların, Başqırtların, İnguşların, Çeçenlərin, Türklərin köməklə nə eləyiblərsə eləyiblər. Nə danışırsınız siz? Qutardı getdi. Dəyərli vətənlərim, dəyərli soydaşlar, burada nə qədər? Artıq gözümüz aydın olmasın heç. Gözümüz aydın olmasın heç. İlham Əliyev cənabları, İlham Əliyev cənabları artıq mənim YouTube-umu elə günə qoyub ki, Azərbaycanın 70% ərazilərində mənim YouTube-umun kanalları, videoları tapmaq mümkün deyil. Deyil. Artıq mənim videolarımı, YouTube videolarımı, TikTok-a da o İlhama qarşı danışdığım TikTok bəzi videolarda bloklanır. YouTube-da çox bloklanıb artıq. Baxın, bu qədər dəyərli söhbət eləyirik. Bu qədər geniş söhbət eləyirik. Gözəl söhbət, baxın. 1400 nəfər, 1300 nəfərdən çox YouTube-dadır. Nəm 300 nəfərə gəlir, 258 nəfər TikTok-dadır. Görürsün? Görürsün, baxın ki, bildiriş gəlmir. Gəlməyi oyana. Kanalı yazırlar ki, girələr, kanal yoxdur. Yoxdur. Kanal çıxmır. Kanal çıxırsa videolar çıxmır. Canlı videolar çıxmır. Amma maşallah olsun maşallah. Canım, canım gözüm. Ey Azərbaycan xalqım. Nə qədər igidlər var ki, Qabilin hər kəlməsini paylaşırlar. Bütün sosial şəbəkələr TikTok-a mənim əlimdən girmək olmur. Hamı Qabil deyir. Haqqın səsini kəsmək olar. Olar mı? Olmaz, olmaz. İlham Əliyev, olmaz. Uzun sözün qısası ha, gələcəyi oxudum. Avqust, sentyabr ayına qədər. İndi bu diktatorlar var. Şeymin başı nədir, o Türkmen başıdır nədir o, şeyinizin başı. O biri oğlunu gətirdi o, Malakka sosunu. Biri nə bilin, neyin nədir. Bunların hamısı indi pul verirlər. Putinə pul verirlər, pul. Hələ indi Putin özünü də sıxmırlar. Bir balaca müdafiə nazirini dəyişdi Şaygunu. Şaygunun 168 generalını bir anda tutturdu bir həftədə və real savaş başladı, həqiqi. Bunların hamısı Amerikada hərbi hissələri var. Amerikada bu Şaygunun generalların hamısının villaları, sərvətləri var imiş Avropada, Amerikada. Bunların çoxsa elə agent imişlər, qərbin agentləri. Nəzə, bunlar ortaya çıxanda gördünüz, təmiz savaşa girəndə bir balaca Xarkov istiqamətində nəsə əldə elədilər və ya belə görüntü Avropanı içəri soxmaq üçün qorxudub savaşa soxmaq üçün nələrsə eləməyə çalışdılar. Bütün hallarda dostlar, mən deyirəm sizə Qabil deyil. Avqusta qədər söz yox ki, bu aydan bəlkə başladı. Bütün bu diktatorlar var ha. Putin nəyəcək? Putin nəyəcək? Bir dənə batalyon göndərəcək. Amonun batalyonlarından birini göndərəcək Azərbaycana, birini Qırğızıstana, birini oraya. Bir başa prezidentin ətrafında batalyon oturacaq. Batalyon. Deyəcək, "Vso, devlət mənim sərəncamımdadır. Bütün ordunu yeri tikinən Ukraynaya qarşı savaşa." Nətər Avropa, Amerikan müttəfiqləri açıq şəkildə ordu göndərdi, silah göndərdi. Siz də açıq şəkildə göndərməlisiniz. Vəssalam. Azərbaycanın bütün o ordusu, spesnazlarını, ordusunu basmaq istəyəcək. Hələ ki, qoy erməni Paşinyanı devirməyə başı qarışıqdır biraz. Orada da İvanaşvili hakimiyyətini, orada da qanunları dəyişib, bu sentyabrda seçkilərdə İvanaşvili hakimiyyətini saxlamaq istəyir. Yox, sərdən çıxacaq. Orada da biraz başı qarışıqdır. Yəni, hələ Rus bilis nətərdi. Bir balaca, 99% demokratiya yoxdur. Amma bir balaca özünü acca mədəni göstərmək istəyir də. Elə bir cırıq qəhbə, 100 ilin qəhbəsi, hələ bir balaca saat sürtünür belə, bir balaca azarını qaldırır, oranı buranı əlliyir ki, bir balaca nəsə qopartsın. Onsuz da bu həvəs oyanıbdır, onsuz da bu verəcək. Onsuz da bu spit xəstəsi də ətrafında hamı bilir, buna yaxın gedən yoxdur. Bu onsuz da səni yoluqduracaq o xəstəliyə. İndi sözüm indi ondan gedim. Və mən ölü siz diri. Nə vaxtı
bu yaramaz bu Putin'le sallaşan ülkeler açık şekilde ordularını Ukrayna'ya karşı savaşa sokmasalar, Belarusya'dan başlayarak, onda mənə nə desəz haqlıdır. Görəcəksiniz. Hazırlaşın. Avqust ayına kimi bunu da görəcəksiniz. Hələ Rusiya, yenə deyirəm, çox udaraqda qalmayıb. Avropanın, Amerikan silahları, Amerikan silahı bugündən işə düşüb. Bugündən işə düşüb. Bugün atıblar HIMARS-ı, uzun mənzilli HIMARS-ı. Yəni hələ bir azdan Moskva dağılanda, Kırım yananda, Kırım alınanda, Rus ordusu tüv davana tüpürüb qaçanda, ay, Ruslar fikirləşəcək, 41-45-də biz o respublikaların gücünə udduqsa, o respublikaları artıq yenidən himayəmiz altına gətirməliyik. Hə, onda elə olacaq, balalarınız artıq gəlib Ukraynaya qarşı savaşacaq açıq şəkildə. Açıq şəkildə. Onda da Türkiyə işə düşəcək, onda da Amerika Türkiyə faktorunu ortaya qoyacaq. Ölümünə savaşa girəcək Türkiyə. Ölümünə savaşa girəcək Türkiyə. Uzun sözün qısası keçək xəbərlərimizə baxaq. Əşi. Türkiyədə aksiya. Yenə Türkiyədə aksiya. Türkiyədə Sokara qarşı aksiya. Boykot eləyində. Türkiyə kanalları... Hökumət kanalları gizləsə də Türkiyədə bayağı böyük bir aksiyalar var Sokara qarşı görürsünüz. Bayağı çox böyük aksiyalardır. Dəhşətli və gündən günə də böyüyür. Erdoğana olan hayıflarını Sokardan çıxacaqlar. Bu düşünürəm ki, belədir. Buna bax, buna bax. Girdilər içəri. Aksiyalar keçirilmiş və rejim əleyhinə şüarlar səsləndirilmişdir. Girdilər içəri. İndi bəziləriniz deyəcəksiniz ki, bəs mənim bu hadisədən niyə xəbərim yoxdur? Əlbəttə olmayacaq. Əlbəttə ki, bunu eləyən ərəblərdir çoxsu. İndi bəzi o... Türklüyünü ərəbə satmış, dəyişmiş adamlar da bunlara qoşulub, əlbəttə ki, bunu eləyənlər ərəblərdir, Erdoğançılardır, əlbəttə. Söhbət ondan gedir ki, Erdoğan istəsə bunları bilsin neyiniyər, Erdoğan istəsə bunları şirküt eləyər. Sadəcə, mən düşünürəm, niyə eləmir? Niyə buna icazə verirlər? Niyə buna imkan verirlər axı? Axı, Erdoğan Fələstin sevəndir. Ağlınızı başınıza top eləyinə. Erdoğan'ın Yahudilərin bancında tonlarla qızılları var. Tonlarla. Bir bancda 100 neçə 168 ton, bir bancda 20 19 ton qızılı. Boş-boş danışmayın. Erdoğan bir tərəfi Yahudi deyilmi? Erdoğana görə İsrail yaşamırmı? Erdoğan özünün gəmiləri, Mübariz Məsimovun gəmiləri İsrailə hər şey daşımır mı? Sadəcə olaraq dəyərli həmvətənlər. Məsələ nədir bilirsiniz? Məsələ odur ki, İlham Əliyevin sonudur. Sokarında, Türkiyə ərazisində minlərlə obyektləri var. Minlərlə zapravkaları, obyektləri var və üstəlik neft terminalları var. Çox şeylər var və dəyərli vətənlər. Rəcəb Tayyip Erdoğan onların böyük bir hissəsini ələ keçirmək istəyir. Bilir ki, İlham Əliyev gedir, İlhamın sonudur. Rusiya dağılır. Erdoğan ələ keçirmək istəyir onları. Vəssalam, bu mal bölgüsünün nəticəsidir ki, bax... Bu, ailə rejiminin mülküdür ki, ona qarşı etirazlar, məxsusən Türkiyə kimi bir yerdə... Yəni, dəyərli vətənlər, girirlər, dağıdırlar sokarı, döyürlər, yaralanlar olur orada, qan tökürlər, nə bilin, nə ilə qanı aynılara tökürlər, nəyəsə. Məsələ budur ki, biz nədərdir? Nazir-nazirə... Qarşı çıxanda o əlillər var, təzələrdən də yaram. O çəliklə əlillər var, onları o hansısa bir obyektin üstünə göndərirlər, oranı dağıda hayhuy eləyirlər. Nazirlər öz obyektlərini əlillərin adına format eləyirlər, vergi verməsinlər. Bu da belə bir şeydir. Görürsün, o qəza. Nədir indi İlham Əliyev? Sokardan Erdoğanın payı var, pay istəyir, böyük məbləq istəyir Erdoğan. Onu alamayanda da deyir ki, bir sənə var. Deyir İlham Əli bir sənə. Deyilə bilirsiniz, buna görə İlhamla Erdoğan danışmıyır, danışır. Erdoğan deyib ki, xalqın qabağımı kəsməyim üçün nə ayıracaqsan? Və sənəm, xalq yoxsa dağıdacaq, yandıracaq. Hələ indi başlayıblar. İlham Əli də deyir, hə, yaxşı, orada neft ayırmanı verirəm sənə oğluna, orada onu verirəm, Bülentə, burada bunu verirəm Bülentə. Və sənəm, razılaşırlar. Söz qutardı. Bunların sonudur. Mən deyirdim, bunların sonu gələndə bir-birini yiyəcəklər.
bir-birini yeyəcək. Aya, bu dəqiqə nazir deyərəm sana. Bu dəqiqə sana nazir deyərəm, nazir. Öz elə belə nazir deyil. Balaları əmlak üstündə bir-birini qırırlar. Balaları əmlak üstündə bir-birini qırırlar. Atasından küsüb qaçanlar var. Ona niyə çox verdin, maaz verdin? Ay qardaş, mən demişdim ha, bir-birini qıracaqlar ha. Sabah İlham Əliyev Leylanı əmlak üstündə, həm Arzunu, ya Mehriban İlhamı zəhərləyib öldürsə, heç şaşırmayın. Bu olacaq hadisələr. Keçək burada xəbər. Başa düşdüm. İlə bu mal bölgüsünün ay buna bax vilayət. Vilayət bunu nə yalıyar? Vilayət. Vilayət evə özü birisi də dal yalamaq xoşdur. Deməli baba bir dənə bir yana. Ay Allah. Allah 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 bir gün bir nəfərlə danışdım. Hamınız tanıyır. Onun bax burada tanımayan adam yox. Bax burada onu tanımayan adam yoxdur ha. Elə bir adam bax burada TikTok-da, YouTube-da elə bir adam yoxdur ki, o adamı tanımır. Tanıyırsınız, yardan da çoxunu sevirsiniz. Çox adam da sevir. Mənlə danışdı, hökumətin bir başı o məmurlarla, incəsənət məmurlar içində olan adamdır da belə. Mənə deyir ki, Qabil, şəxsən danışdım. Deyir, indi çoxdan da danışıram da mənə etibar edir. Deyir, Qabil deyir, bir nəfər var deyir, bir nəfər var deyir. Bu qədər deyir, bizim nazirlərimiz Petuxdan cinsi əlaqəyə girməyin həvəsindədir. Və biz də bilirik, girirlər. Qadına yaxın gedəmirlər. Eyni cinsli adamların o yumurtalarının zadı şeyini, şuyunu oynadı özündə həvəs oyadırlar. Qadında nə var? Düppələn düzdə heç nə yox. Amma kişi o eyni cinsli adam kimi o daşşaqlarını oynadır, yumurtalarının zadı, şeyini zadı. Özündə həvəs oyanır. Deyir, Qabil, mən dəhşətə gəlirəm, deyir, Qabil. Qabil, bizim vilayət Eyvazov deyir. Ancaq petuxlarla əlaqədə olur. Qadına onun şeyi durmur. Deyir, bir dəfə deyir, mənim deyir, bir dənə yaxın adam da demeyəcəm, da demeyəcəm. Hə, deməyəcəm. İstəyirsiniz deyim, istəyirsiniz deyim. Ya da demirəm. Deyir ki, Qabil deyir, bir incəsənət nümayəndəsi var. İncəsənət. Tanınmış adam da onu da hamınız sevirsiniz. Demirəm adını. Deyir ki, gizlətmir də o adama danışır. Araları sazdı deyə danışır. Açıq danışır ki, hamı deyirdi, kişi ilə kişi cinsi əlaqədə olmaq deyir. Deyir, 2-3 dəfə deyir, mən də deyir, cinsi əlaqədə oldum deyir. Kişilərlə də bir dəfə Bayram Nurlu ilə olub cinsi əlaqədə. Bir həftə deyir, nə qədər hamama girsəm də poxun iyisi məndən aralanmadı. Poxun iyisi, pox iyisi gəlirdi məndən. Hər dəfə 2-3 dəfə deyir, eyni cinsli ilə, bir dəfə Bayramla, bir dəfə də başqalarla da 2 dəfə. Cinsi əlaqədə olmuşam deyir, daldan. Ancaq bir həftə nə qədər kimsəm də poxun iyisi məndən getmədi. Deyir, soruş gör o vilayət Eyvazovdan. O hansı, necə kimir, hansı nəm sabınla, nə ilə kimir ki, nə ilə duxlanır ki, ondan pox iyisi gəlmir. Bu qədər bizim məmurlarımız başda vilayət Eyvazov olmaqdan, bu qədər o petxulara meyillidirlər. Bu arada, bildiyim qədərindən, İlham Əliyev də artıq qərar veribdir. Hər şey eləmişəm bu xalqa. Hər cürə xalqa İlham Əliyev deyir, təcavüz eləmişəm. Quru-quru qayırmışam deyir bu xalqı. Təhcə kişiyə doğuzdurmamışam deyir. Kişi xaylağına, cinsiyyəti kişi olana, özü kişi olmayana. Və İlham Əliyev üçün müvafiq adam axtarırlar doğuzdurmağa. Bu arada Bayram Nurlu'nun anası ölübdür deyir, 40-ı çıxmamış deyir, verməyəcəm. Bayram Nurlu deyir 40-ı çıxmamış, kiminkinisə əlləməyəcəm, kiməsə verməyəcəm, kiminkinisə sormayacam deyir Bayram Nurlu. Yasa gedirdi, anına da qara bağlayıb da oturubdu evində. Bizim də bəzi adamlar da getmək istəyib Bayram Nurlu'nun anasının yerinə, deyiblərə getsək oradancaq elə petxular olacaq, nəyə gedək? Sonra fikirlərindən daşınıblar, bin bir abırçılıq olar. Uzun sözün qısası İlham Əliyev hansısa bir kişi cinsindən olanın cinsiyyətini dəyişib ona uşaq doğuzdurmaq istəyir. Bu arada baboş 2-3 dəfədir ondan uşağım olsun deyib mahnı oxuyur. Bəlkə də baboş istəyir. Qarnı da yekə deyib 300 də yerləşər onun qarnına. Biraz necə deyərlər yeməyini az eləsə. O qədər yemək yiyəcək ki uşağı sıxacaq orada. Dəyərli həmətələrim, dəyərli soydaşlarım bu baboşu göstərim. Buna bax, aya nə qədər yiyirə bu ə.
Nə qədər yerə dolma. Buna bax, siz Allah buna. Bax. Özü də şey, şey belə yerə. Şey belə yerə. Baboşu içirdirlər, qayıracaqlar. Baboşu içirdib qayırırlar ha baboşu. Ağıllı başdan baboş ağrıdır vermir. Bax içirdib qayırırlar baboşu. Səncə araq içməyə nifrət elədim. Bunun araq içməyinə baxdım. Araq içməyə nifrət elədim. Toşunu əsbab yoğunluğunda, diqqətlə mən danışıram sonra göstərəcəm. Əsbab yoğunluğunda, əsbab uzunluğunda qabağına lülə qoyublar. Və baboş arağı nətər içir, bir dənə elə bir sperma içir. O ki, dəsmaza tutuşun azadına baxın. Bu sperma içən qadınlar var, o petxular var. Toçunu elə hərəkət edir. Üstəlik dalına baxın. Üstəlik dalına baxın ki, siz. Baboş, əlinə şey verirlər, daraq içəndən sonra çiyələk verirlər. Çiyələk belə o mıxın başını ki, belə tişliyə-tişliyə öpürlər, ha, belə-belə qəribə öpürlər. Bax, çiyələyi elə yiyir, bax. Sanki mıx başını yiyir, bax. Baxın, inan Allaha, adam yerində belə adamın belə tualetə getməyə gəlir, buna baxanda. Siz Allah buna baxın. İçirdib qayıracaqlar da baboş. Qarnını yekəliyinə baxa bunun, Elə bil 300 doğacaq ha. Allah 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 Allah. Buna bax. Hələ buna bax ha. Nə qədər yeyir ha. Buna bax. Vırç vırç şeyə baxın ha, bunu yemək, su içməyinə baxın ha, vırç vırç vırç. Qabağındakı qaba baxın, o boyda yiyirsə deməli o boyda da sıçacaq. Baboşu, vilayət qayırır ha bunu, vilayətdən yatır. Mehriban birbaşa mehribanın nəzarətində olan adamlardır bunlara. Gör nə gündədir. Təpəsi, bunu. Qazanı boşaldıq qaba. Salat qazanına bax bunun. Salatına bax bunun. Boş qabına bax bunun. Mən içəcəyə bax. Fırç, fırç, fırç. Fırç, fırç, fırç. Allah. Səviyyə yoxdur. Bilir ki, biz nəsərdir. Hələ sizi təhqir edir ha burada. Bax, ye-ye orada nəsə mesaj yazanları təhqir edir. Xalqın pulunla ev aldı. Xalqın pulunla maşın aldı. Xalqın pulunla deyir, 1 milyon söhbət edir. İndi bax, həmən xalqı da söhür. Və üstəlik bir cümlə danışıq qabiliyyəti yoxdur, ancaq yeməkdən. O belə iki çoğuluq, Mehriban Əliyevanın döşlərindən yekə döşləri var. Onu belə qab dəbərdib. Adam, paxılığım tur, həqiqətən paxılığım tur mən. Niyə də tutmasın ki? Niyə də bu boyda qəhrəman qazilər elə maşın nəslində sürən yoxdur? Mənim nəslimdə o maşın sürən yoxdur. Mənim nəslimdə Bakıda elə evi olan yoxdur. Mənim nəslimdə kənddə yaşayan heç kimin evi, elə nə kənd evi, nə şəhər evi, nə elə maşını var. Nə mənim nəslimdə kimsə belə yemək yemir. Tutmalı da paxılı. Heç arada işləməyən adam bir dənə götünü verir, milyonu qazanır. Göt aşığı hakimiyyət. Yap, yap. Söv, vəssalam. Nə deməkdir yap elə? Yerli Azərbaycan petxuları. Vəssalam. Bunun başqa adı varmı? Buna bu. Aya. Dallaq oğluna baxın, dallaq oğluna. Vahabilər qovdu, dedi, bizim adam deyil. Baxa, sırazın oldu. Vahabilər dedi ki, bu adam bizim adam deyil. Sırazın oldu. Sıraz şiyələrə tərəf getdi. Hamineyini tərifləməyə başladı. Buyurun, baxın. P
Petuğa baxın, Petuğa. Bağına, Petuğa baxın, bunun burnuna baxın. Cincilimə oxşuyur, cincilimə. Çömçə quyruğu oxşuyur bağına. Siz Allah, Vahabilər bunu dışladı, dedi bu çömçə quyruq bizə lazım deyil. Arizona kərtənkələsinə oxşuyur buna bax. Siz Allah. Bu cəsrası Vahabilər qovan kimi ciddi o çolaq nədir, o hamleyini vurdu başın üstünə. Bunlar belədirlər, aç. Bunlar belədirlər. Buna. Vahabilər də gördü ki, artıq bunlar Vahabilər birisinə dəyərdi, hamısına aid deyil. Amma əksəriyyəti bu kərtənkələr rəngini dəyişir, o vəziyyətə uyğunlaşır. Bu da bax, sıradır, bu da Vahabinin biridir. Bax, gördü ki, Petxuluqda pul var, Ərəbistan pul vermir. Sıradır, Petxuluqa keçdi. Bax, buna bax, buna aiddir, bax, buna bax. Bu bax. Gedirəm əxinin lüləsini yeməyə. Petxuluqdur bax, Petxuluqdur bax bu da. Əxi bizə çox gözəl qarşıladı. Ay, bu əxinin də saqqalına tökəsiniz. Saqqalına tökəsiniz bu əxin. Götünü yüməmiş yemək pişirir bu. Bu uğraş götünü yümür bu. Bu Petux. Bu əxi Petuxdur. Getdim indi Petuxun maşına. Bacı. Bu əxi də yemək stalı olan böyüyü də nədir? Götünü yümür ki, dırnaqların arasında pox qalır o. Onunla oturanlar söhbət deyir, əxi tualetə girib gəlir, belə belə eləyir. Belə eləyir. O pox iyisi qalır. Təzdən gedir əlini yüməyə tualetə. O stalobasında mənim adamlarım çox oturur, mən bilirəm bu oğraş kim. Götünü yümür, düz əməlli. Dırnaqlarını düz əməlli yüyə bilmir. Dırnağına bir baxın, onun heç dırnağını tutmamışdı. İndi mən deyəndən sonra bəlkə tutacaq. Bunu deyirəm, bunu. Götünü yümür, dırnağını yümür. Götü poxlu-poxlu, əlini düz əməlli yümədən. Babu əlinlə yemək pişirir. Başa düşürəm, Mən qabil, mən kişi. Başa düşürəm. Kişilərin əli dadlı olur. Bilirəm. Bəzi kişilər qəşəng yemək pişirir. Hansı ki, o yeməkdəki qadınlar çox əziyyət çəkəcək. O kişilər kişi işi tələb eləyən yeməkdir. O, məsələn, ola bilər bir xaş pişirmək. Ola bilər kabah çəkmək də, kişi işi də, mangal, üstü, şataq, belə güc tələb eləyən bir əzdə işdir, təhlükə tələb eləyən işdir adıca. Bunu başa düşdüm, kişilər eləyə bilər, əlini yüyərsən, qəşətdən, yoxsa sən badımcan, nə bilim, lülə kebab, tikə kebab, nədir o, lülə qartof kebabı, nə bilim, dolma, kiftə, bozbaş, belə yemək pişirin kişi olar, erkək eşşək nədir ki, onda pişirdiyi nə ola? O bildik də. O daimi pişirmək olmaz, o erkək eşşək, bu əxi. Kişilərin əli dadlı olsa da, arada bir kişi özünü göstərməlidir. Mangalda mı, xaşda mı? Hazır və yaxud bir antik bir yemək pişirmək. Yoxsa hər gün sən qazan, hər gün qav yüklən, hər gün yemək pişir, hər gün kiftə bozbaş, nə bilim, nə. Hər gün o mıncıq eləyir ətləri. O mıncıq, onu yiyəndə bir düşüncən ki, bu əxi bunu pişirir. Götünü yüyüb. Götünü yüyəndən sonra əlini neçə dəfə yüyüb? Dırnağın arasından pox iyisi gəlmir. O dırnaq saxlayan qadınlar var, qadınlar. Nə, ola götünü yümürlər. O dırnağın arasında nə yüyürlər, kərşəyə çıxır. Elə təmizkar adamam ki mən. Mən hər şeyə diqqət edirəm. O erkək eşkəyin stalovasında yemək yemeyin. Yemeyin o erkək eşkəyin stalovasında. Və salam. Qutardı getdi. Erkək eşkəyin stalovasında yemək yemeyin. Qutardı. Stalovada yemək yemək olar. O əmcək var, əmcək yadır. Əmcək. Nəpo, o da hökumətin tulasıdır. Stalovada yemək yemək olar. Kişinin əlindən çıxan kebabı yemək olar. Təmiz kişinin təmiz əlindən çıxan kebab yemək olar. Və o da hansısa bir pitidir, hansısa bir nəsə bir xaşdır pişirib. Təmiz adam, təmiz. Və belə əlini yüməyən əxi ilə yox. Əlini yüməyib. Gör nə deyir.
Deyirəm, mən sual verirəm ki, sən sünniləri, vahabiləri, sünniləri, vahabiləri, sünniləri, vahabiləri və siz namusunu halal bilirsiniz, qanını halal bilirsiniz. Deyir, yox, xilafətin vaxtında idi, xilafətin. Əbə, siz IŞİD-dan gələn adamlarsınız çoxumuz. Əbə, IŞİD nə eləyirdi, nə eləyirdi bu? Əbə, sizin bütün oturuşunuz, duruşunuz xilafətdən xəbər vermirmi? Gecəcünüz xilafət demirsinizmi? Ha, boş-boş şeylər də kişi bura. Ha. Təmiz bildiyin adam, mən də Tovuzda kişilərin restoranda yiyirdim. Ha ki, o Tovuz rayonunda bir kişi var. Altayxana deyirlər, Altayxana. Ha, orada əli baldı, bal, bal, bal. Necə təmiz adam, necə gözəl kabab çəkir, necə gözəl. Orada yemək olar, Petrotaldır, bir neçə yer vardı Tovuzda. Hələ bu tərəfdə bir də vardı o Qartal restoranında gözəl belə qabırğaları, diri-diri qabırğaları çəkir belə kabab. Hə, yemək olar, baxır harda. Yoxsa götünü yüyənməyən əxinin yer stalovasında yemək yersiniz. Götünü yümür. İnan ki, ona bilsən ətərdir. Özü də elə uğraş adamdır ki. O günü TikTok videosu çəkir canlı. Kimsə qapını döyür tık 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 tık. Deyir, ay be, məllim deyir, reis deyir, burada mənə, bu əxiyyə deyir, ha. Deyir, mənə iş verdi, ofisiantlıq işi, borcum var, pula ehtiyacım var, belli. Yox, deyir, iş zəifdir, deyir, iş zəifdir. Pox yiyir, qələt eləyir. Bax, onu tanıyanlar tanıyır, ha. 5 dənə adamın, ofisiantın, 5 dənə poverin işini o tək görür. İnan Allaha, deyir, sıçmağı gələndə tuvaletə girdiyinlə çıxdığı biri olur. Çox vaxtı, deyir, siyəndən sonra əlini belə yumur o adam. O qədər qaça-qaç tələsik. Tuvaletə girərsən, qəşəng oturarsan, yuyunərsən, hələ bəzən bir yaxalanarsan, əlini 1-2-3 partiya sabından keçirərsən, duru sabın, quru sabın, nə bilim nə sabın. Gül kimə? Gül kim insan olmaq lazım. Bu adam neyini? Ofisiant yox, pobir yox, hamısı özüdür. Stalova. Əbə, bunun nə qədər tuvaleti gəlir, nə qədər pişi gəlir bunun. Cıyı, cıyı, ora qaçır, bura qaçır. Gedin, düzəməlli adamın yanında yemək yiyin, hə? Daha birindən sonra klient olacaq, onu çörək verdim ona. Nəysə, dəyəli vətənlərim, dəyəli soru, buna bak, buna, ay, bu nədə? Ay, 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 ay. Bacılı nə var? Kardeş, Allah Allah. Qadan alım, dünyanın gör harasıdır, harasıdır, bu haradaya, bu, o internet turbası gəlir. Hələ Azərbaycanda internet indi kəsilir, daha doğrusu indi çəkilir. Azərbaycan, Afrikanın 90% internetləşibdir, yarıdan çoxu 90%, bəzi ölkələrdə 100%. Azərbaycan indi çəkir internet, özdə necə çəkir? Ermənistanda belə xətti rabitə yoxdur, artıq yeraltı rabitədir. Azərbaycanda hələ dəmir durbalar çəkirlər. Niyə? Dallağın da dallağın. Hani orada bir dallağımız var, Mehriban. O 200 qram da deyil, o quriya-quriya gedir onun mıçığı, mıçığı, cıncığı, cıncığı. Həmin o Mehribanın, o cıncıq Mehribanın atasının sağlığında olanda o durba, bu şirkət onların şirkətidir, bu durba düzəltmək, durba. Elə planlayıblar ki, Azərbaycanda hər şey poxa çıxır. Bax, gəlin baxaq. Gəlin birinci baxaq. Birinci baxaq. Durbalara baxaq, sonra iradımızı bildirək. Baxaq. Qardaş canı, imişliyə gündə 6 lafet internet turbası gəlir. Atabı danışın. Bir dənə stolbadan 3 dənə optik kabel keçirdim. Sizin geçsin o ayədənə. Hərə birin bastırır. Buna turbalara bax. Özüm ölüm, elə bir pomidor şitir əkirlər rayona. Vertolyotla baxanda yuxarıdan Qarğıdalı sahəsinə oxşayır. İşə oxşayır. Yox, zəif. Üçdə internet getdi işinə. Turbanın biri burada. Birini də böyründən deşib qoyacaqlar. İçəmizə baxanda narkoman damarı oxşayır. Deşik deşik edirlər. Bu Bəhrəmtəpəyə gedən yolda 40 metrədən bir 5-5 o qədər bastırıb. Keçən qan qələşirlər. Ama evlə turbanı deyirsiniz. Bu şirkətlə danışın. Yenə deyirəm. Bir dənə turbanın üstünə 5 dənə kabel kesirdin. Sısın geçsin o yana. Bu artıq rastorda nə eləyirsiniz? Ay, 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 Allah ümitsin be. Bu geydirmə durba zavodunu, hansı durba deyil. Onu bizdən başqa heç kim, heç bir xarici devlətdə ixrac eləyənməz. Çünki o durbaya normal təpik qoysan durba əyiləcək. Baxma ki, 150-likdir. Ay, ben nə qarşısın? Ay, ben nə qarşısın? Toya bax, hələ buna bax.
Vilayət, vilayət yalıyası göttərdi ha baba baba. Vilayət nə əmərdi bunu, nə yalıyardı bunu vilayət. Vilayət, viloş, viloş, oh, oh, oh. Vilayət götölüsü vilayət, götölüsü vilayət Eyvazov, Daxili İşlər Naziri. Nədə uzun sözün qısası, götə görə də oldu da, götünü verməkdən oldu nazir o adam. Sözüm ondan getmir. Bu problemlər bütün rayonda var ki, fikir verin, müxtəlif internet şəbəkəsi var, eləmi? Elə. İşıq kabelləri çəkirlər. Məsələn, hansısa bir internet provayderləri var ayrı-ayrı, eləmi? Bədbəx, uşağı bədbəx, düz deyir də, bir dənə, onsuz da sizdə o texnologiya yoxdur. İlham Əliyev ölkənin içinə dırıqlayıb da, dırıqlayıb. İlham Əliyev xalqı zorlayıb, ölkənin içinə sıçıbdır. Hər hara baxsan, hansı nöqtəyə bassan, hansı nəinki metrə, santimetrə, kaleyədə bassan, orada İlham Əliyevin poxu var. Həbə bunu danışın da, o başınla işıq xəttini də oradan aparın. İnternet xəttini o provayderlərin ikisini üçünü də ora qoşun aparın. Telefon xəttini də oradan aparın. Fikir verin, hörümçək torunu oxşuyur rayonlar. İlham Əliyev kimi dalba yob gedib pişiksi qalır dalında əyri yürü belə elektrik xəttləri. O çinar stolpasından, çinar belə əyri ağaçlarından. Gör ölkə nə gündədir? Ermənistanda belə şey yoxdur. Ermənistanda belə şey yoxdur, Afrikada belə şey yoxdur. Hani deyirsi İlham Əliyev, İlham Əliyev Azərbaycanı nə bilim cənnətə çevirirdir. Hə, cəhənnəmin orta göbəyində xəbəriniz yoxdur sizin. Baxın indi, bu durbaların hamısına baxsanız görərsiniz ki, o durbaların, bax, bəyək deşiyini də göstərdim, ora betonlanıb bastırılmalıdır, eləmi? Bəzi hallarda betonladılar ilk əvvəldə, sonra betonlamadılar, eləcə nə qoyurlar, eləcə torpağa soxurlar. Bu birincisi. İkincisi, o durbaların hamısının başı açıqdır, başı bağlanmayıb. O başına belə xərç çəkib, ora bir nəsə sıvar qalamayıblar. Bütün yağan, yağış, qar tökülür dibinə. Betonlansa da, betonlanmasa da dibini çürüdür o. Dibini çürüdür. Bəzən indi hesablayın yağışın metrəyə nə qədər yağış, neçə santimetre yağış düşür. O gör nə qədər ora dolur, oradan buxarlanma o 20 metrə durbada, 15-20 metrə durbada zəif baş verir. Orada o çürüdür, çürüdür. O durbaların artıq hamısının dibi çürüyübdür. 2-3 il salınan durbaların hamısının dibi çürüyübdür. Əzəm vətənim, görün nə vəziyyətdir ölkədə, nə vəziyyətdir ölkədə, ay qardaşlar, cəmat kosmosa çıxır, Marsa çıxır, ay qardaşlar, ay cəmat başqa ölkələrdə uçan maşınlarda gəzməyə çalışırlar artıq, onlar uçan maşınlara yol çəkirlər, yol hazırlayırlar, hava yolu, ey hava yolu. Ay biz Afrikadan da geridə qalmışıq. Artı hələ biz şey, internet xəttini göylə çəkirik, öz də yararsız durbalarla. Öz də dərd orasıdır ki, bu durba bunundur, o birisi də gətirir, bunun yanına qoyurlar. Ki, müxtəlif internet provayderləri hərəsi öz durbasını qoyacaq. Telefon kabeli çəkən telefon durbasını qoyacaq. İşıq çəkən işıq durbasını qoyacaq. Hə, hörümçək toruna döndürəcəklər bu ölkənə. Allah Allah Allah. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, görün ölkə nə gündədir, Allah, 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 bu İlham Əliyevi. Deməli, Qazaqda bəy toyunda, baxa, Qazaqda bəy toyuna bir gün qalmış, yəni sabah adamın toyumuş, Qazaqda adamın sabah toyumuş, adam axşam özünü asıbdır, niyə asıbdır? Özə deyirlər, baş aşağı uşağı idi, tərbiyəli adam idi, yer gəndə çörək qazanan oğlan idi. Niyə oldu? Nə səbəbə oldu? Nə səbəbə oldu? Nə səbəbə oldu? Nə səbəb ola bilər? Bir səbəb ola bilər ki, yəqin qız deyib ki, mənim haçansa səhvim oldu da, bunu yəqin toy, hər şey ortaya çıxıb, toy, gün toydu. Axşamdan qız deyir, birdən qanzaq gəlməsin, narahat olma ha. Mənim o vaxtı başıma bir sevgilim olub, bir hadisə gəlibdi. Və salam, ona görə də nə olub? Özünü oğlan elə öz evində asıbdı. Sonra bir nəvədə zabit asıb, elə Qazaqda xidmət eləyəndir, səhv eləyən, kapitan. Bir kapitan özünü asıbdı, bir kapitan asıbdı özünü, kapitan. Və bəli, gəlibdi ailəsindən, həyat yoldaşından mübahisə eləyibdi.
Mübahisə eləyibdir. Bilmirəm nəyin mübahisəsidir. Aylarla hərbiçi evinə gələ bilmirsə, əlbəttə qadınların çoxusu da sadiq qala bilmir. Hamısı eyni ola bilmir. Və yaxud hamısı o kasıbçılıqdan qani ola bilmir. Hərbiçilərin pulunu iki qatdan bir qata salıblar. Hərbiçiləri İlham Əliyev anasını mələr qoyubdur. İlham Əliyev bütün ordunu, xalqı zorlayıbdur. Zorrodur, zorro. İlham Əliyev zorrodur, zorro. O cini biri mənə çəkib mənə atıbdır. Dəli kimi ofisir çığırır. Ay, ay kişi, ay kişi. Toz rayonunda. Toz rayonunda. Təhqiqat rəisidir. Yoxsa Qazax rayonunda təhqiqat rəisidir. Mən hərdən bir bilirsiniz də. Biraz iz azdırıram. Toz rayonunda təhqiqat rəisidir. Dolana bilmir kişi. Ailəsi dağılır. Hərbi hissədə bölmə rəisidir. Hərbi hissənin təsəvvür eləyin ki, əzəm vətənlər, hərbi hissənin komandirinin şöbə rəisi də elə bil ki, hüquq şöbəsinin rəisi, yuristi. Bir hərbi hissənin yuristi, mayoru dəli kimi yolda çığırır, dəli kimi çığırır, dəli kimi. Sizi qabilə verəcəm o uğraşlar. Pulumu kəsdiniz, acından ölürəm, ailəm dağılır mənim. Mən sizi qabilə verəcəm o uğraşlar. Dəli kimi öz-özünə çığırır yolda. Yolda dəli kimi çığırır. Hərbi hissənin hüquq məsələləri üzrə şöbə rəisi. Bir hərbi hissədə mayor, hüquq məsələ, şöbə rəisi bu yulfaqı qutarıb, belə belə yer qutarmayıb. Bunun hərbi hissəlindədir. Yerəcəndə hörməti var, bu boyda vəzi. Bunu belə ac qoyublar. Bu belə dəli kimi çığırırsa yoldakı, sizin hamınızı qabilə şikayət eləyəcəm. Belə çığırırsa, görün indi, görün indi o, o minlərlə 10-50-nin altında olan kiçik komandirlər neyiniyir, nə zülüm çəkir. Mən Toğuzdaydım da mı? Bir də görürəm zəngi. Hərbi hissə komandir. Ayə, Toğuzda ilə biz hərbi hissə komandir yaxşı yaşayır. sadəcə bizdə Azərbaycanlılara bilə hamıya baxırıq. Sanki elə bilirik ki, qonşumuz yaxşı bəzəndi çölə çıxdı. Elə bilirik evdə bal qaymaq yiyir. Daha demirsiniz ki, poxunu yiyir. Ay qardaşlar, Toğuzda olanda hərbi hissə komandir mazən gelirdi ki, ay, ay qabil, ay, bir kletka araq gətir, bir kletka soq, biraz nisiyə ət zad al, çurudan, o xalikdən zaddan ət al. Nazirlikdən inspeksiya gəlir, ya və yaxud nazirlikdən yoxlama gəlir. Onları yola verək, maaş gələndə yığıb zabitlərdən verərik. Yığıb verərik. Aya, ordu borc içində batır. İcra başçısı İlham Əliyevin daşşağını dəsmallamağa krem tapır, krem. Pul tapıraq. Hamını elə tavana qoyublar ki, hamını donbaldı belə qayırırlar ki, qardaş, icra başından danışırsan, nə olsun villaları var, nə olsun maşını var. İcra başçısı çoxsu borcun içində, mavinlər borcun içində. Hamı kiməsə borcludur, hamı harasa borcludur. Sahibkarlar, kiçik sahibkar, orta sahibkar, böyük sahibkar. Qardaş, hamı harasa borcludur. Hamı bir cırıq ailəyə borcludur. Bir o ki, mıçıq, cıncıq mehribana borcludur. Hamını elə günə qoyurlar. Hər bir hissə komandiri boşdur. Polis rəisi boşdur. Bak, gedin, polis rəisi hər villa tikir. Nisiyə şipatirbləri quruzluyub oradan tikir. Hamı boşdur. Bak, gedin, sizin də polis rəisi tanışınız var. Sizin də icra başçısı tanışınız var. Sizin də sahibkarlar tanışınız var. Aya, hamı boşdur, qardaş. Hamı boşdur. Hamı harasa boşdur. Aya, bu İlham Əliyev zarafat-zarafat ölkəni Zarafat bu İlham Əliyev ölkənin o bin salmandır, nə salmandır, nə şeybaşıdır. Aya, ona zalog zad qoyub ora satmasın ölkəni. Bir deşiləcəyiz ki, İlham Əliyev qaçıbdır, bin salman gəlib oturub mavini Bakıda. Siz Azərbaycan mən 100 milyard pul verib, məsə 50-50 yarı indiyə götürmüşəm. Ha, deyəcən indi bin salmanı qayırmağa başla. Salmana sallamağa başladı. Görəcəni günlərimiz var. İnan Allah göt günündəyi. İlham Əliyev bizi götə döndərirdi. Götünü verə-verə dedik. Adam prezident oldu. Hamını götə döndərdi. Neyse. Kefin olsun ha İlham Əliyev.
Ay, hardan danışaq? Haranın dərdini çəkək? Haranın daşını başımıza salaq, qardaş, qoy görək. Hə, hərbiçi də ölübdür, oxşu. Özünü asıb, hərbiçi də özünü asıbdır. Kəndir götürübsə, arvadınla mübahisə eləyib, ya arvad xəyanət eləyib, ya arvad yaxşı yaşamağını istəyib, ya nəsə də o ailədə elə belə olmur. Bütün intiharların, bütün ayrılıqların, bütün boşanmaların, bütün davaların 99%-unun bir səbəbi var. Maddiyat. Sosial durumun ağır olması, maddiyatın zəif olması. Allah Allah qalır ha. Yenə cırıl deyir bölümdə pilinter. Nəysə. Görə burada nədən gedir səhv? Nədən, nədən, nədən? Ah! Eh, ben yedim! Buna bu. Buna. Siz al buna bak. İlham Əli yönetecekler buna. Mesleğinde. Eh, ben yedim! Hele burada bir şey var. Gün şey göstereceğim burada. Burada göstereceğim YouTube'da. YouTube'da göstereceğim ama kese kese göstereceğim. Facebook'da Danla bakabilirsiniz. Allah, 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 Allah. Görün Qabil nə göstərəcək sizə. Görün Qabil nə göstərəcək sizə. O suran hayvanlarından biridir. Diğer adıyla bal porsuğudur. Bu gördüğünüz Mecnun dünyanın en pis o suran hayvanlarından biridir. Diğer adıyla bal porsuğudur. Herkese kafa tutan yapısıyla tanınırlar. Ormanın kralı aslan bile tacını çıkarıp buyurmaz mısın abi der. Serengeti'de erkeklik bu manyak uyanana kadardır. Vücudunun %90'ını daşşaktan ibaret olan bu katıksız deli... Yarısından ağzını göstərdim, yarısından ağzını Facebook'da baka bilirsiniz, Facebook'da. İndi gəlin sizə göstərim, Qarabağ Fatihlərini göstərirəm. Ay kişi, Qarabağ Fatihlərini göstərirəm, adını da bilmirəm. Bu Almanya'da Lambo deyirlər, yarısı Lamborghini deyir, yarısı Lamborghini deyir. Neysə, siz de olan kim Lamborghini deyək. Mən zaten adım sahibi olmadığım şeyin adını da heç bilmək istəmirəm. Ne, uzun sözün qısası. Baxın. Bağın, lambolar gəlir, lambo. Polis müşahiyyəti altında. Qarabağ fatihləri gəlir. Məmur balaları gəlir. Ağzına daşacağınız olanlar gəlir. Baxın, baxın. Baxın, pomidor satan qazilər də, əyəqi protez qazilər də baxır. Aa, Qarabağa. O qırğında bunlar haradaydı? Baxın. Polis müşahiyyəti altında. Baxın lambola. Hanı? Hanı? Deyəli əmətənəm, baxın polis müşahidəsi altında gəlir. Baxın polis müşahidəsi altında gəlir. Hanı? Bu İlham Əliyev məni əsəbdən dəli eləmək mi istəyir? Baxın onu sürənlərin indi əksəriyyəti petoxdur. Bax, onu sürənlərin əksəriyyəti məmur balasıdır. Bu maşınlarda hamısı baba, hamısı da məmur maşınlarıdır. Məmur balalarındır. Qarabağdan gəlirlər, turlar təyin eləyiblər, bax, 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 lambolara, bax, lambolara, bax, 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 hamısı məmur balaları, məmur balalarının maşınları Qarabağdan gəlirlər, cəmaata acıq verirlər, bax, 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 bax. Qabil sevənlər, öz malınız kimi baxın, o maşınları sizə verəcəm. Mənim bütün şərəfli videolarım var. Ha, söyüş, möyüş, montaj o. Məni gözdən salmaq üçün videomu paylaşanlar yox ha. Məni, Əli Kərimlini, o xalqa çatdırası sözümü, məni zirvələrə qaldırmaq istədiyiniz o videolar var. Həmən elə gözəl videoları paylaşanlar. Bak, bu maşinlərin hamısı sizə pay verməsəm, köpək oğluyam. Milyonluq baxışı olanlara milyonluq maşınlar. 100 minlik baxışı olanlara 100 minlik maşınlar və milyonluq deyiblər. Hədiyə eləyəcəm. Etməsəm köpəyə oğluyam. Bəs salam. Ona görə sizlərə deyirəm ki, bilirəm, deyəcəksiniz, mən kəsirlər, mən şikayət edirlər, bağlanırlar. Cəhənnəmə bağlasınlar. Və mübarizə nə tər olur? Nə tər olur mübarizə? Sən 30 dənə kanal aç.
Bir videonu 30 kanalda payla. Instagram'ından belə, TikTok'undan belə, Facebook'undan belə. Bəli. Sağ kim deyir ki, mən İlham Əliyev söylediğim videonu paylaş, başını dərdə sox. Mən başqa, mənim başqa deyəcəklərimi paylaş. Milyonluq baxışların olanda 100 minlik skrin elə at arxivə kodunla modunla sabah denən bu kanal mənim idi. Bax, bağlandıqca sübut eləmək üçün saxladım. İnan Allaha deyirəm, sübutsuz, dəlilsiz bir köpük də kiməsə nəsə verilməyəcək. Sübut və dəlil qoymalısınız ortaya. Sübut, dəlil qoy, ürəyimi çıxardım verim sənə. Ürəyimi çıxardım verim. Sübutunu, dəlilini qoy. Bir manatlıq belə sübutunu, dəlilini qoy, bəlkə də 100 minlik sərvətə sahib ol. Mən bilim ki, sən belə bir zamanda sən mənə sevgin olubdur. Söhbət manatdan getmir. Sən məni sevmirsən. Məni dəstəkləmirsən. Söhbət ondan gedir. Və əlbəttə ki, sona qədər dəstəkdən gedir. Yox, sən açansa mitik paylandı, açansa ya yardım elədin, nə açansa sonra öldü. Yox, axıra kimi. Axıra qalanlar hər şeyə nail olacaq. Bəyənin, paylaşın. Dostlar, bəyənin, paylaşın Qabilin videoları. Ən ağır cəzalanan kim olacaq, bilirsiniz? Məmur balaları, nə bilim nə balaları, ən ağır cəzalanan kim olacaq? Mənə qarşı kanalla azada ora bura çıxıb trolluq eləyənlər. Trolluq eləyənlər. Mənə qarşı. Hələ biraz, bəziləri indi mesaj yazır. Başa düşdükdə 5-10 manat bəlkə alır, cəhənnəm alsın. Amma bəziləri kanal açıblar. Söylürlər, təhqir eləyirlər, trolluq eləyirlər. Trolluq eləyirlər. Bax, onlar çox ağır cəzalanacaq. Keçək xəbərlərimizi verək, bitirək. Hə, dostlar, xəbərlərimizdən bitirək, tez-tez verək, çünki vaxtımız gedir. Hər şey xəbər verirəm, dalına aydınlığını gətirirəm, gözəl-gözəl. Deməli, baxa görə burada bu nə idi? Nikol Paşinin maşınçısı, bunu başa tutub, bunu verdim. Buna bax, buna. Deməli, bu nə idi adı? Bu qızın adı nə idi? Renka. Renka deyilən bir adam var, onun da bir uşağı var. Uşaq yekələri bax, anası da indi klientə çıxır axı. Anası da klientə çıxır axı. Sizən dostundan danışır belə, sinif yoldaşından. Sinif yoldaşından uşaq danışır, artıq uşaq yekədir. Belir, mamasa TikTok'dadır, deyir, mama səsi çıxartma, deyir. Səsi çıxartma, uşaqlar biləcək mənim anam sən olduğunu. Mənim anam sən olduğunu biləcəklər. Yəni, klientə çıxdığını... Klient axtardığını biləcəklər. İndi isə Renka deyir ki, dəfələrlə deyir mənim oğlum intihara cəhd edibdir. İntihara. Baxın, balaca körpə uşaqdır ha. Mən 5-də oxuyur, 7-də oxuyur, neçədə oxuyur. İntihara cəhd edib. Niyə? Uşaq böyüdükcə deyirlərə sənin anan quş deyilmi? Sənin anan cırıq deyilmi? Uşaq ona görə intihara cəhd edib. Baxın. Telefonla uşaq danışır, deyir, dostum bilməsin, sən mamamsa. Həmin o videonu götürüb trendə ediblər, uşaqda görülüb, psixologiyası bozulub. Mən nə xəbərsiz, xəbərim yoxdur, götür ki, özüm atmaq istəyib, yıxılıb yerə asa bilməyib. Gül kimi qızlardır da, bu qəhbəli eləyən qızlarımız, hamısı gül kimi qızlardır da. Uğraşım balasıdır yalan deyəni. Bunlar gündə ən pis şeydir. Bəziləri belədir. Bəziləri deyir ki, bədən satmaq, qəhbəlik elədir. Elə də yüngül deyirlər ki, dünyada ən çətin işdir qəhbəlik. Ən çətin işdir. Ayıq adam heç vaxtı pulunu qəhbiyə vermir. 99% Azərbaycan kişisi narkotikdən çəkir, araqdan içir. Gəlir və qeyri-etik formada vəşidcəsinə döyərək ya qeyri-etik formada cinsəl əqədə olur. Cinsəl əqədə olur. Yararsız dərmanlar, sarsaq həkimlər, qadının da kişinin də xəstəliyə tutulması, uzun sürə xəstəliklərin daşıyıcısı olmasına səbəb olur. Hətta bu həyatının sonu belə olur. Bəzilər deyir, cinsələ gecir də bir. Sabah ki, bazlıq eləyən kişilərin çoxusundan nə deyir? Araq içib bazlıq eləyənlər. Uy da, nə qədər şot verdim. Ay, nə qədər verdim, ay da. Qıza nə qədər verdim, ay da.
Ayda, sanki bir yuxu gördü, o yuxuya görə də o qədər pul verdi. Ay, mənim çörək pulum, ay uşaq bu, ay uşaq evdaşından birbirinin qulağını yiyir. İndi baxın, bu qədər Azərbaycan qızları var. İnanın ki, bunların da qəhbəli elif qazandığı pul, o pulun bərəkəti olmur. Heç özünə bir düzəməlli ev də qalmır. 10 dənə, 20 dənə evin pulunu qazansalar da, hamısı qəhbəlik pulları elə filfilo yolda da gedir. İnanın, bax, ölkədə fabrik zavod olsaydı, Ermənistandakı kimi, Ermənistandakı kimi, Belarusiyadakı kimi, Latviyadakı kimi, Estoniyadakı kimi, Litvada kimi, fabrik zavod olsaydı, elə Ermənistandakı kimi, baxın, Ermənistandakı Spayka şirkəti, 1600 dollar maaş alırlar orada. Bizim bu qızlarımıza Bizim bu kızlarımıza 1000 dolar, 1500, 2000 dolar maaş verilseydi, her yerde fabrikler, zavodlar olsaydı, inanın ki otomatik olarak %95%, her 100 tane kehpeli yelyenin 95'i gidip halal içtiği pulunu kazanacaktı. Bedenini satmayacaktı. And olsun Allah'a diyelim. Bu fahişəlik, tibbi sığorta yox, obisi yox, hər şey təhsil, hər şey pul, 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 bax ona görə yayılır. Ay dostlar, inanın iş yeri olsa 1500-2000 dolar pul kazanılsaydı o gözəl qızlar, o gözəl oğlanlar, bunlar nə biri dalını, nə də qabağını satmazdılar. Siz de bunu gözəl bilirsiniz. O dəhşətə gəlirəm ya. Dəhşət, necə ailələr dağılmasın axı? Sən təsəvvürlə, sən 46 min, 45 min pul verməlisən ki, 60 neçə yaşında sən pensiyaya çıxasan. Təsəvvürlə, sən 5 gün işləməyəndə sən ac qalırsan. Allah. Sən təsəvvürlə, harada işləyirsən də, indi devlət qulluğunu demirəm, özəl qulluğu deyək. Sən devlət qulluğu da nədir? Sən yerinə pul verən olursa, səni təpik vurub çıxardırlar. O bizim qoyurlar. Adamlar gah götünü verir müdürə ki işdən çıxartmasın. Gah arvadını verir müdürə. Ne kadar müdürler tanıyorum, işçilerin arvadını qayırır, işçilerini qayırır. Ne kadar tanıyorum. Özel münasibet olmasa ya da gözəl münasibet olmasa o müdür o işçisini saxlayır mı? Xuy saxlayır. Değerli vətənlər. Mötərəsən, işləyəsən. 5 gün xəstə olanda, 10 gün xəstə olanda sən necə dolana bilərsən? Hardan pul alır? Çoxsa kirədə qalır. Kirə pulu o bizim ölkə, yaşananlası ölkədir, qəhvəxanadır, qəhvəxana. Azərbaycan Petux Baycandır, qəhvə Baycandır. İlham Əliyev oradadırsa. Buna bax. Gör nə qədər qəhvəli yeyənlər var. Ay, hər üç adamdan biri qəhvəli yeyir. Xəbəriniz var mı? Ay qardaş, ölkədə hər üç adamdan biri kişili qadınlı bədənini satıb həyatda qalır, balasını saxlayır. O yekələnən uşaqlar dostunun, tanışının yanında necə anlaşıq uzaq gəzəcəklər? Biabırçılıqdır. Buna bak. Məhkəməyə bak. Məhkəmə zalıdır. Səudiyyə Ərəbistanı məhkəmə zalı. Orada kişi xaylağı yoxdur. Bu qadınlar, madınlar, kişidimi? Ha bu, ha bunlar niyə belə bağlanıblar? Allah Allah, belə yaşayış mı onlara? İran'da, İran deyəsən, İran'da. Belə yaşayış mı onlara? İndi yaxşı, bunun sifəti görünsə nə olasıydı ki? Bunun sifəti görünsə nə olasıydı ki, yaxşı, ha? Lezbiyen kadınlar. Dəlixanadır valla. Buna bak buna. Buna bak buna. Allah 45 yaşında kişisine, 50 yaşında kişisine hediye eləyir, sürpriz eləyir kadın. Kadın sürpriz eləyir. Ne sürpriz olsa yaxşıdır. 45 yaşında, 50 yaşında kadın öz kişisine, öz hayat yoldaşına ne sürpriz eləyir? Ne sürpriz eləsə yaxşıdır? Sizce? Bakireliğini tihtirir, tezden orasını tihtirir, tezden erine yatağa girende kan gelecek, bu da sürpriz olacak. Mənə inanmırsınız, buyurun həkimə baxın. Belə xiyarlar da az deyil Azərbaycanda. Daşına, torpağına qurban olum Azərbaycan. Nə qədər cırcırıq yetişdirirsən sən.
Baxın. Baxın, hep baxın. Vaniqa əməliyyatı. Allah, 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 Allah. Əmən partlamayım nə var mə? Əmən partlamayım nə var mə? Əmən vallaha. Belə uğraşdıq niyə? Dünyanın heç arasında olmur bizdən başqa. Əmən partlamayım nə var mə? Ay qarda, tüküm istəyirsəm bədənim əsdi bunu işləm. Hələ ikinci dəfə də işləyirəm mən. İkinci dəfə. Bədənim əsdi, mən bədənim əsdi. Tüküm biz oldu. Fikirin, neçə müddət evli olan, hətta 40-50 yaşında da belə adamlar var. Arvadı ərinə sürpriz eləyir. Vaniqa əməliyyat eləyir, yəni mıtıq əməliyyat eləyir. Qızlıq pərdəsi var orada, nəsə onu tikir. Əri qayır, nəsə Viagra, nəsə atıb duranda, qayranda oradan qan gələcək, bu da buna sürpriz eləyəcək. Bu millət gicdallağı olur be. Bu xalqın gicdallağı uğraşı artı be. Vallaha. Bəlkə əri üçün sürpriz eləməyəcək, hansısa məmur üçün sürpriz eləyəcək. Hansısa və yaxud ərəb üçün internetdə yazışıb. Vallaha dəlxanada. Ona görə ömür qısadda infarktdan ölür də cəmatə. Ona görə infarktdan ölümə görə dünyada birinci yerdəyik də. Allah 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 özün kömür bizim millətə. Buna bu buna. Biri də yazdı. Mən burada şeydən danışmışam. Mən Səlcuq Bayraqdardan danışdım. Erdoğanın yeznəsi də niyə 1 milyard 200 milyon dollar pulu olmalıdır? Biri yazır ki buna. Bir dicdallaq oğlumun sifətini verməyir. Nə var bu? Qanculiyanın biri yazır ki, Səlcuq məmur deyil. Bayraqdar şirkətinin sahibidir. İş adamıdır. O boyda şirkət üçün 1 milyard nədir ki? Şirkətdən getmir, dallaq oğlu dallaq. Türkiyənin savunma sənayesidir. Bayraqdar şirkəti, savunma sənayesi. Sadəcə prezidentlər əslində devlət obyekti olası obyektə şirkət adı veriblər ki, yaxşı, hər tərəfli talamaq üçün. Hamımız bilir ki, Sokar Azərbaycan İlham Əliyevin ailə şirkətidir. Ailə şirkətidir. Ancaq neft devlət, Sokar devlət şirkəti gedir. Güya. Səlcuq Bayraqdar, o Bayraqdar, o şirkət Erdoğanın ailə şirkətidir. Onun da 1 milyard 200 milyon özəl parası var. Cındır oğlu, cındır. Buna yazılır. 824 dollar. Ermənistanda orta əmək haqqı, heç nəyə olmayan Ermənistanda orta əmək haqqı 824 dollar. 6 üstü qızıl olan Azərbaycanda orta əmək haqqı 560 dollar. 560 dollar da saxta rəqəm. Ermənistanda uşaq pulu nə qədərdi? Uşaq pulu nə qədərdi? Ermənistanda uşaq pulu 135 dollardır. Hani çıxsınlar da bu boyda Ermənin əlaqəli məmurlar var, bu boyda göt verənlər var, trollar var. Mir fahişələr var, cırrar cırıqlar var. Sınar deysinlər qabili yalan deyil. Baxın Erdoğana, Şərdoğana baxaq, Şərdoğana. Düz deyil de. Helikopter kazasından sonra İran makamlarıyla temasa geçerek arama kurtarma çalışmalarına katkı vermek için tüm imkanlarımızı seferber ettik. Bundan sonra da aynı hissiyatla hareket edeceğiz. Kabine toplantımızda İran halkının yaşadığı derin acıyı paylaşmak üzere ülkemizde bir günlük milli yas ilan edilmesini kararlaştırdık. İranlı kardeşlerimizin tekrar başı sağ olsun diyoruz. Geçen sene bugün bu kadar polis... Hassa bir göt veren prezidente göre. 40 min adamın ölüm hökmünü kəsən oğraşa görə, hasa bir 13 yaşında qızın o piş-piş yerini yalayan İbrahim Reisiyə görə, Türk xalqı bir günlük matəm eləməlidir. Bu, hər ildə bu matəm günü qeyd edilməlidir. Hər il. Dallaq. Adama deyərlər, Amcello. Mən başa düşə bilmirəm. Bunu da bəzi kimlərsə deyir, bu yaxşı elədi, müsəlman, qardaş, nə bilim nə.
Yalandan gizlədirlər ha. Yarım milyon türk öldü. Yarım milyon türk öldü, yarımcan oldu. İran bir günlük yas elan elədi mi? O boyda zəlzəl oldu, Türkiyənin yarısı dağıldı. 350 min təkcə nömrəni kapatdılar, nömrəni. Yalandan deyirlər 50 min adam öldü. Nömrə o zaman kapatılır ki, ev sahibləri ölübdü. 350 min ev nömrəsi kapatıldı. Çünki yiyəsi çıxmadı artıq. Yoxdur onun yiyəsi. Cəmat pul verdi, nömrə almışdısa, nömrəsə sahib çıxardı. 350 min. Hələ deyilən rəqəmlərə görə yarım milyon adam öldü. O zəlzələni də raketdən yaratdılar. Erdoğan özü yaratdı o bölgəni kürtləşdirmək üçün. Yaxşı da oldu da. Yaxşı, qabil tutaq ki, yalan deyir. Bəzi mənbələr də yalan deyir. Lap 50 min adam öldü. 50 min adam. O İran bircə gün yas elan elədi mi? Sifətinlə and olsun şeytanlıq yağır. Erdoğanın sifətinə şeytanlıq yağır. And olsun Allah'a. O adam adam deyil. O adam şey. Buna bak. Memurlarımız gelip Qarabağ qazisinə baxın. Ben bu dünyaya memurlarımız gelip baxın. Həqiqə olan şəkildi ha. Baba. İcra nümayəndələri. Memurlar gelip. Deyəsən biri icra başçısıdır bunun. Bak gəliblər. Protez ayağından kartof satan adamı el çalırlar. Bax, protez, ayaqdan bizdən çörək istəməyin. Bax, belə pul qazanmaq olar. Bax, bu qaziyə nə qədər pul verirlər? 160 manat, 180 manat əlillik pulu verirlər. Prezident təqaüd alırsa da onu yaltaqlanmaq qarşılığında verirlər. Lopozun 354 manat. 354 manatdan Azərbaycanda bir iti saxlamaq olmaz. Bir kədis pişik saxlamaq olmaz. Bu necə ailə saxlasın? Baxın, nə tərdə poza verirlər, gülürlər. O qıraşlara baxın, nə tərdə gülürlər. Həqiqi adamdır, həqiqi şəkildir ha bu. Qayırmaq lazımdır bunlar. Nə gözəl deyir, talış qızına baxın. Nə gözəl deyir, nə gözəl deyir, nə gözəl deyir. Onlar bizə qardaş olmuyor. Biz onlara abili eləmişik. Oğuz Turanın böyük qardaşıdır. Bir balaca qardaşımız da var, Öcey qardaşımız, o da Uyğurdur. Oğuz. Turan tərəf, Türkiyə tərəf dara düşdükcə daimi biz abiliyimiz eləmişik. Amma onlar həmişə bizi satıb, türklər həmişə bizi satıb, həmişə bizə arxadan xəncər vurubdu. Həmişə tarixi bilənlər, gedin açın vərəqliyin, ən çox savaşda onlarla bizim aramızda olubdu. İndi üzdə qardaş deyirik də, nə qardaşlıq gördük biz? Türkiyənin ən böyük gəliri bizdəndir, Azərbaycandandır. Ən böyük gəliri Azərbaycandandır Türkiyənin. Amma bizi it yerinə qoyurlar mı? Allahın özbəhləri belə orada bizdən, özbəhlərə bizdən dəyər verirlər. Nəyi orada? 1 milyon, milyon yarım yıxdın ha? Neftimizin pulu sizə axır, qazımızın pulu sizə axır. 5 qəpikdən veririk qazı, 5 qəpikdən. Və 3 sentdən verir, 3 sentdən. Dünyada var mı belə alver? Baxın, indi də bizi dışlayırlar oradan. Baxın, ala bax. Türkiyənin sonu gəldi, Azərbaycanlıyım. Türkiyənin sonu gəldi. Sonu geliyor yavaş yavaş. Filistində çıkan savaş, Suriyada çıkan... Baxın, Azərbaycanlı qızıdır, talış qızıdır. Eşk olsun, halal olsun. Bizim belə canavarlarımız orada burada dilənci kökündədirlər. Baxın. Türkiye'nin sonu geldi. Azerbaycanlıyım. Sonu geldi. Sonu geliyor yavaş yavaş. Filistin'de çıkan savaş, Suriye'de çıkan savaş, Libya'da çıkan savaş, Irak'ta çıkan savaş, yakında Türkiye'de de çıkan. Onlar gelemez. O sizin gibi levay ki olur. Bizim gibiler, valla bizim gibiler vatan için canını da verir. Ama sizin gibi Müslüman, Müslümanın kardeşidir. O sana sığınmışsa demek seni kardeş bilip sığınmış. Müslüman savaşır, Müslüman sığınmaz. Savaşır mı? Savaş var, savaş. Tamam. Sen git Azerbaycan'a, oradaki yaşayan Türkleri, orada yaşayan Türkleri, bal kaymak içinde yaşayan Türkleri getir memleketine, ben gidiyorum. Sen çağırıyorsun. He? Sen güzel misin? Evet Azerbaycan. Bence sen. Ha? Bence sen. Talışam. Ne sen? Talış. Talış ne demek?
Ben sana diyorum nasılsın? Sen daha onu bilmiyorsun. Nece sen? Sen doğru Nenceli demedin. Sen. Doğru demedin. Nenceli sen denmez. Azeri'de Nenceli sen yoktur. Nece sen vardı? Göç idaresine verilmiş arkadaşlar. Evet. Sığınmacı. İdaresine bakacağım. Sığınmacı değilim. Aslen Türk'üm. Türk'üm burada. Anladın mı? Madem Azerilerin buradan ya da yabancıların buradan gitmesini istiyorsanız önce gidin yabancı ülkeden Türkleri getirin buraya. Ondan sonra herkes kendi memleketine. Anladın mı? Boş yapmayın. Türkiye'nin sonu geldi. Halal olsun bu kıza. Halal olsun. Halal olsun. Halal olsun. Göt göt verenler yığışıp da kızın başına nece tehlifler kızı. Göt verenler. Göt verenler. Erdoğan'ın taşşağını emenler. Erdoğan taşşağını yalayanlar. Zaten yalamağa da bir şey kalmıyor da. Bakın. Hani siz Avrupa'da 15 milyon onda Türk ne yiyir? Gel Almanya'da çözün kaydın da. Hani Fransa'da, Almanya, Avrupa'da 15 milyon Türk var. 15 milyon. Ne gezirsiniz onda burada? Kaydın da. Tehce Suriye, Arap ölçelerinin 13 milyon Erdoğan arvadının Arap kohumlarını yığıp Türkiye'ye. Onları niye sıkıştırmırsınız? Azerbaycanlıları sıkıştırırsınız. Çünkü terör örgütlerin bölgesinden Mübariz Məsimovun gemilerinden, Bülent'in gemilerinden oradan qara neft məhsulları satırlar, qara kasalarını doldururlar, ha? İndi de Türkiye'nin müdafiə naziri deyir ki, garant veren olsa Suriye'dan çekilir. Niye çekilirler Suriye'dan? Niye çekilirler? Niye indi Erdoğan geta geta bunlar Suriye'dan çekilme eşkine düştü? Çünkü o boyda Mehmetçik ölerek, şehit olarak, şehit değil aslında başkasının torpağında, ne şehit. Neyse, Mehmetçik girip orada, o boyda Mehmetçik'i kırmıştılar. Hemen bölgelerde neft buruklarından, gaz buruklarından, kendileri için, yani Erdoğan özü ailesi için, kara paraları, kara kasaları taşımak, doldurmak için orada Türk askerini kırdırmıştı. İndi Erdoğan gedir ya, indi Erdoğan gedir ya, Erdoğan gedenden sonra onların hamısı üstü açılacak ha. Burada ne kadar taşıyıp neft, ne kadar embargonu kırıp neler ne cinayetler edip Erdoğan. İndi indiden yüzü sulu oradan çıkartmak istiyorlar Mehmetçiyi. Ben niye girmiştim? Sen oraya girmemişten de sen öhdeli isteyebilirdin. Tehlikesli garant isteyebilirdin. Güyece 80 kilometre bufer olanda kimse kimese pisliği eleyemir mi? Raket atanmır mı? O da bak. Yemen Amerikan gemisini vurdu. İran İsrail'e ne atır? Bizim neftimizin, gazımızın pulunla adam olupsunuz. Selçuklu'nu, Osmanlı çok değilsiniz sinenize döv Osmanlı Osman. Osmanlı'nı yaradan biz olduk. Osmanlı'nı yaradan biz olduk. Selçuklular oldu Osmanlı. Her yerde siz Türkçüle, Türkiye devleti, kardeş Türkiye bizi arkadan vurdu. Atatürk bile bizi sattı. Ermenistan orada cenub zonasındaydı. Hatay bölgesinde Ermenilerin memleketi var idi orada pis yakşı. Hardan sonra gelmiş olsalar bile. Bakın. Hatta Osmanlı bile 12. 11. asır Ermeni savaşı da var idi orada. Ermeni savaş adında savaş da olup orada. Düz de Ermeniler hansı taraf güçlü olsa o tarafa destek verseler de Ermeniler bizim bölgede olmayıp, Ermeniler orada olurdu. Sadece Atatürk İncilis'ten danıştı. Biz o arazilerde olarak yok, bizim arazimizde Ermeni devleti yarattı. Ermeni devleti yarattı. Burada yazır 1302'de Osmanlı yaranı. Osmanlı tam yaranmasından, devlet kimi elan olunmasından demirəm. 1302'den qabaq Selçuklu'nun sükutu. Selçuklu'ya karşı 50 cüre savaş açtılar. 50 cüre torba diktiler. 50 cüre birleşip oyun çıkarttılar. Selçuklu'nu mahvelediler. Ve bütün oralarda İlhanlı devleti de zayıflayan kimi, bu Farslarla o Moğollar zayıflayan kimi Osmanlı kuruldu. Bizim sayemizde kuruldu. O da Mehmet Emin Resulzade'nin vaxtında neçə ton kızıl verildi. Tonlarla 700 neçə ton kızıl verildi. 700 neçə ton karşılıksız. İndinin özünde bakın 5 kapitan gaz satılır. 3 sent de değil. Biz Türklere neler eledik? Abiliği eledik.
Ancaq bu gün Erdoğan ancaq İlham Əliyevə kardeşim deyir. Demir kardeş Azərbaycan xalqı dediyini eşitmədim mən. Səlçuklu suqut elədi, Səlçuklu'nun ərazisində Osmanlı yaradıldı. Oradan başladı. Səlçuklu suqut eləməsəydi Osmanlı yarana bilərdi. Hər yerdə biz abiliy elədik. Hər yerdə qucaq açdıq. Hər yerdə torpağımızı, canımızı, ürəyimizi çıxartdıq, verdik. Malımızı, qızılımızı verdik. Amma onlar bizə nə verdi? Bizim ərazimizdə Ermənistan dövləti yaradıldı. Erdoğan belə Qarabağ üzərindən oyun oynadı. Qarabağda indi bir dənə kupçalı adam yoxdur, ev alan. Hamısı Erdoğanın danalarıdır. İndi orada vətəndaşlarımız özbəklərdən belə pis durumdadır. Hamıya qucaq açırlar, bir dənə orada 1 milyon, milyon yarım Azərbaycanlı. Heç bir özəl qayğı yoxdur. Naburat hamıdan pis baxırlar. Bədənini satmaqdan çoxsu keçim saxlayır orada. Qəşək cavab verir bu qız. Hələ orada deməli idi ki, deməli idi 5 qəpikdən neftimizi yiyirsiniz siz. Türkiyənin ən böyük gəliri İpək yolundandır. Bakı Ceyhan kəməri tanap tapdandır. Erdoğanın daşşağı nəmənlər. Qətiyyən, qətiyyən. Nə danışırsınız, ə? Yalanla, məhməkcik, məhməkcik deməyinə baxmayın, ə? Siz hələ Oğuz soyunu tanımırsınız. Siz hələ bizi tanımırsınız. Onların ən güclü kabadayları belə İlham Əliyev 4 dənə killer göndərən kimi hələ də səsi çıxmır. Sədatlarının 4 dənə killer göndərdi, bugünə kim səsi çıxmır. Yoxsa İlham Əliyevin neft daşmasından, narkotik daşmasından danışacaqdı. Hələ səsi çıxmır, 4 dənə killər göndərib. Mənim üstümə ordu göndəriblər. Mənim üstümə nələr göndəriblər, ha kişi. Ölümə meydan oxuyuruq biz. Ha görün, biz kimi ya? Nə danışırsınız, ha kişi? Hə, bizim topçu İskəndərlərimiz də var, ha? Hə, nə də mübarizlərimiz var, ha, bizim, ha? Hə, onlar. Hə, biz kimi ya? Baxın, ha? 15 milyonluq Azərbaycan, cənubda 45 milyonluq, 60 milyonluq, bu an Gürcüstan 100 minlər, bu an Dəmirqapı Dərbən, Mahaçqala. Ay qardaş, biz bir isə, biz görün necə böyük gücük. 85 milyonluq Türkiyə adı qardaşdır. Çünki başda oturanlar özlərini düşünən yaramazlardır. Çünki bu televiziyalar bu sərvətin xalqa məxsus olduğunu demirlər. Sanki özlərinə məxsusdur. Şirkət kimi idarə edirlər ölkəni. Ona görə xalqlar bir-birinə soyuq yanaşır. Qardaş qardaşın evinə gedə bilmir Azərbaycanda. Çünki qətdən belə qabağına qoymağa bir çayı yoxdur çoxsunun. Biz çox güclüyük. 85 milyonluq Türkiyə deyirik. Nədir? 55 milyon təmiz Türk yoxdur. 20 milyondan çoxsu ərəbdir. 20 milyondan çoxsa ərəbdir. Digər xalqlar tökülüb gəlib, əfqanlar. Hamısı tökülür, 23 milyon əfqanlar, Suriya ərəblər var, 23 milyon. Gedin, baxın. Rəsmi 13 milyon olsa da, qeyri-rəsmi 23 milyondur. Yalandan deyirlər, İstanbulda 22 milyon var. Bəlkə də 50 milyon adam var orada. Nə danışırsınız siz? Amma biz dəyişməmişik. Düzdür, Farsa satılan az miqdarda olsa da, ikimizdə Rusa satılan 1%-2% adam olsa da, Farsa satılan 1%-2% adam olsa, 1%-2%, 1%-2%. Amma biz, biz Gürcüstan Azərbaycanlıları, bir ordudurlar orada. Onlar bir dənə nərə çəksə, bütün Gürcüstan tərsinə çönər. Hələ Dəmirqapı Dərbənd, hələ Cənubi Azərbaycan bir dənə kükrəsə, kainat silkələnər. İlham Əliyevin bir yaxşı işi oldu. Cəhənnəmdən doğan günəş deyirəm. İlham Əliyev Türkmənistan kimi, Özbəkistan kimi, Qırğızistan kimi, Belarusiya kimi xalqı az çox yaşatsaydı, çörək dəsrağa çəkməsəydi,
Azərbaycandan qaçqın çıxmayacaqdı. 6 milyon insan ölkədən çıxmayacaqdı. Ancaq biz bilirsiniz də öz yerimizdən ayrılmağı sevmirik, qıraqda işləməyi sevmirik. Öz torpağımızda nəsə eləmək istəyirik. Amma İlham Əliyevin acımasız təsirlərindən sonra və dəyərlən vətənlərim, Avropada 1 milyona yaxın Azərbaycanlı var. Amerikada 1 milyon 200 min, Kanada, İsrail 10 minlər. İş adamları Rusiyada, Türkiyədə, başqa yerlərdə də çoxdur. Avstraliya deyirsən, kengurlərin yanı da dolu Azərbaycanlıdır. Yəni, bu qədər mədəniyyətlərin biz beşiyində olduq. Bu qədər elm, texnologiyaya, bu qədər təhsilə, yurt dışında yaşamağa, yaşatmağa bələd olduq. Bu balalar hamısı gələcək Azərbaycana. Birbaşa Azərbaycanı çiçəkləndirəcəklər. Şərəfli dövlət başçısı gələndə hər şey öz yerini tapacaq. Bu cəhənnəmdən doğan günəşdir. Gəlin Avropaya gəzin görün, Belarus tapa biləcəksiniz. Gəlin görün siz bu boyda məktəbləri gəzin, hər yeri gəzin, hər yeri gəzin. Görün siz özbək, türkmən, qazaq da tapa bilərsək o illərdə gələn. Amma hər yerdə Azərbaycanlı var, hər yerdə də Azərbaycanlı necə deyərlər? Elmdə, təhsildə, savadda bütün millətləri divara dırmaşdırır. Azərbaycanlılar barmaqla göstərilir. Eşq olsun, xaricdə olan Azərbaycanlılar, oxuyanlar, yaxşı təhsil alanlar, yaxşı sənət öyrənənlər, yaxşı ixtisas sahibi olanlar, yaxşı idmançılar, yaxşı biznes sahibi olanlar, hamınıza ürəyimizi açacağıq. Gələcəksiniz Azərbaycana. İlham Əliyev şərəfli insanları ölkədən qovubdur. Amma biz götə girənləri qovacağıq, yaltaqları qovacağıq. Axtalayıb qovacağıq ki, soyları da qurusun onların. Sizin hamınızı böyük məmnuniyyətdən yaradıb, yaşadıb, yaratmaq üçün Azərbaycana dəvət edəcəyik. Narahat olmayın. Az qaldı. Az qaldı. Qabil nə dedi? İlham Əliyevin bir ilə qədər ömrü qaldı. Gələn il may ayının 23-ü demişəm ha. Və sizin xətrinizə qoy mayın axırı olsun. Mayın axırı olsun. Mənə də şaman qabil deyərlər. Əhdi peyman bağladım. Mənim dediyim düz olacaqsa, adım kimi əminəm, düz olacaqsa, mən gələcəyi görən bir liderəm. Mənə səs verməsəniz haram olsun sizə. Haqqımı həlal etmirəm. Mənə, bax, mən görürsün nə deyirəm. Amerika, Avropanın dəstəyində problem yoxdur. Xalqın dəstəyində böyük bir səhədə problem yoxdur. Ancaq deyirəm. Mən sizə dedim ki, İlham Əliyevin gedəcəyi tarixi dedim. Avqust, sentyabr, oktyabr ayında İlhamı qəbrə qoyacaq. Komada. Avqust, sentyabr, oktyabr. Oktyabr. Avqust, sentyabr, oktyabr. Oktyabr ayı İlhamın qəbrə qoyuləsi tarixlərdir. Axırıncı sürok may ayının sonuna qədər. Mən dedim mi? Mənim dediyim düz çıxsa, mənə səs verin. Namizətliyim irəli sürəcəm. Düz çıxmasa mənim dediyim. Hətta məni sevənlər çox olsa, namizətliyim irəli sürsəm də, özümdən çox Əli Kərimi dəstəkləyəcəm. Necə ki, İlham Əliyevin namizətləri durur edir. Mən də olmaq istəyirəm, amma İlham Əliyev məndən yaxşı prezidentdir. Mən də onda deyəcəm ki, mən də prezident olmaq istəyirəm. Səs verə bilərsiniz. Amma sözüm sözdür, kişi kimi söz vermişəm. Əli Kərimli daha da dəstəkləyirəm. Çünki mən demişdim, may ayının 30-una kimi gedəcək, İlham Əliyev 5 gün sonra gedibdi. Yaxşı, gələcəyi görən lider kimi sizdən sözüm düz çıxsa səs istəyirəm, heç nə. Bu da Erdoğanın danaları gəlir. Hardan gəlir? Hardan gəlir? Hardan? Somalidən gəlir, Somalidən danalar. Baxın, Erdoğanın danalardır. Bax, Somalidən gəlir Türkiyəyə. Bax, Bülent Erdoğanın gəmiləri gətirir, Bülent. Oğlunun gəmiləri gətirir düz Somalidən Türkiyəyə. Bax, neçə mərtəbəli gəmidir. Bütün mərtəbələrində də danalardır. Mübariz Mənsimovun, Erdoğanın öz oğlunun gəmiləri Somalidən. Bax, nə? Somalidə hamı ət yiyir, ət, ət.
Arkadaş biz buradan yardım göndermişiz Somali'ye mescitlerden. Kardeş ham pul verdi. El adam var bir koyunun pulunu verir. El adam var 20 euro verir. Her neyse de. Ben de 20 euro zat veririm. De köküzüm yoktu ki ben. Neyse gelirler. Fikir verin ha. Somali'de et biz ne ucuzdu? Su kıymetine. Somali'de kesirler koyun. Kendi haber edirlər. Videoları var ki mende. Göstermirəm. Çoxu tanışmanışdır. Videolar var. Əti kəsirlər, qoyun kət cəmatına deyirlər ki, mikrofonla. Gəlin, bəs başqa nəsə hasa bir türlü, gəlin ət paylanacaq. And olsun Allaha deyirəm. Ən balaca ət 5 kilodan paylanır. 5 kilodan, ən balaca. O deyilir də, o videoları sizə göstərərəm gələcək. 5 kilodan paylanır ən balaca ət. 5 kilodan bölüşdürülür. Bir dənə Somalili qadın orada belə-beləcə hamısı oturur qıraqda oralarda kölgələnir zad edir. Hamısı var. Ay həbəs, ay mən belə düşdün, ay o çirətə dur, ay sırıya düzül, ay. Heç elə bil adi hal. Hamısı ət yemiş kimi görünürlər. Sərbəz, hamısı gəlir götürür belə çıxır gedir. Məsələn, çağıranda gətirir götürür gedir. Ay hələ 5 kilodanı, 5 kilodanı. Bizdə İlham Əliyev daşşağı boyda əti, bir-birə yumruq boyda əti paylayanda millət bir-birini qırır, əzir. Ay, mən onu göstərəcəm sizə. Məni neyiniyisiniz? Yazın, bax, ingilis dilində yazın, ingilis dilində. Ya, türk dilində yazın. Türk dilində yazın, Somalidə, Afrikada türklər qurban payı paylayır. Baxın, görün, necə paylayırlar. Görün, orada bir dənə bir-birini minən varmı? Görün, orada əti nə qədər paylayırlar, insanlar necə gözü toxdur. Ay, İlham Əliyev bizi acdı, ay, acından qırıb ki. İlham Əliyev bizi acından qırıb, ay, bu köpək oğlu. İlham Əli bizi qırıb. Budur, Erdoğanın danaları gəlir, dana biznesi. Gəlir hamısı Türkiyəyə, Türkiyədən hoydu, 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 hoydu gətirirlər, tırlara doldururlar, düz Qarabağa, ot da çıxıbdı. Qarabağda, Qarabağda. İlham Əliyev gedir orada Azərbaycan xalqına, əskərlərə pulsuz tikdirir fermaları. Bütün o haramı düzündə qardalıdan zaddan əkirlər, drabilkadan keçirlər, yemlə verirlər, yem oradan çıxır, qardal oradan çıxır. Texnikada hər yerdə olub da, benzin özlərinin benzini. Və salam, yaşayırlar, yaradırlar, 10 minlərlə dana. Balaladırlar, çoxaldırlar. Ətin kilosu ona görə Türkiyədə 50 dollardır da. Ət manipulyası birbaşa Erdoğanın, Şərdoğanın nəzarətindədir. Siz də Qarabağa gedirsiniz, ha? Bir dənə evə kupça verməyiblər. Bir dənə torpağa sənəd verməyiblər. Ancaq viza ilə gedirsiniz, eləmi? Bir də İlham Əliyevin götü qapı arasında qalan da 3-4 dənə maşını düzüb. Deyir ki, filan yerə köç başladı. Elə bil Erdoğanın danalardı, elə bil qoyunlar, köç başladı. Adam olun, əkçi olun. Bu nədir? Buna. İranın naziri o qədər özlərini itiriblər ki, artıq o qədər özlərini itiriblər ki, İran İslamın Respublikası Xarici İşlər Naziri şalvarının qabağını bağlayamırak. Bax. İrandır, bax. O qədər şokdadılar ki, o qədər qorxurlar ki, o qədər doğuşandılar ki, doğuşandılar. O qədər özlərini itirdilər ki, inan şalvarının qabaqlarını bağlayamırlar, bunlara. Bunlar bağlayamırlar, Buna bax. Sonra bunu sevəcəklər. Bunu sevəcəklər. Bak, türkçə belə şeyin ölüsüdür, bak. Sonra bunu sevəcəklər, bak. Sevəcəklər, bak. Oba, getdi. Oba. Baba, bu sonra. Bir dənə kötünü belə elədi, iki dənə dil belə elədisə, və salam bunun başına 100 min cicdallah toplanacaq. Çünki cicdallahlardan ibarətdir. Biz 85 millət arasında zəka səviyyəsinə görə, indeksinə görə 84-cü yerə çıxmışıq. Bizdən geri zəkalı hansı millət deyil, o mən başa düşə bilmirəm. Nəsə, uzun sözün qısası. Eləyən adamın dalına 100 min adam tökülmür. O biri qarnını belə eləyir. Ay, alim var, dünya səviyyəli alimin.
abunəsi 350 mindir. Orada biri var, 17 milyona yaxın abunəsi var. O dumçıqı dumçıqı elə qarını oynadır. Evlə dumçıqı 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 qarını oynadır. Ay, cicdallah onlar da bu qədər də yox. Əvvəl bununla Avropa Şurasına girmək istəyirsiniz? Bununla Avropa Şurasına getmək istəyirsiniz? Ay, Allah. Allah Allah. Gəl Almaniyada kimsə, Yaponiyada, Almaniyada biri qarını oynatsın görüm. Zaten elə orada hamısı sumo güləşçiləridir. Hamısının qarını 5 o boydadır. Sallanır dizinə. Gəl gör bir nəfər qarını oynasın görək. 5 dənə Alman yığışacaq mı onun başına? 5 dənə Alman ona takib atacaq mı? Ya Yapon, ya ateist, ya Yahudi. Ona görə bunlar qabağa gediblər də. Ona görə dünya bunların da. Biz ona görə bilmiriz. Ancaq baxdı, o əlimizə pul düşəndə kimsə dillağına baxırıq, bəli dillağa. Bu başımız yox sıra. Bu başımızda bir ağıl gəlmir başımızda. Sıra aşağıdakının başı durur belə. O, qonşunun gəlinini qayırmalıyam. Qonşunu qayırmalıyam. Pula ehtiyacı var. Bir belə də sağdan soldan özüm varı göstərmir. Evdə poxunu yisə də çox varı götür, qonşu. Qurban Nur yazır, Qabil qulağını kəsməyibsən hələ. Gör biz nədən danışırıq? Bu cicdalların qızı nədən danışır? Biz bəyəkdən deyirik ki, Ruslar Xan kəndindən yolu bağlayıb, o tərəfə qoymurlar. Bütün Qarabağda, ətrafı da, Azərbaycan da Putinin nəzarəti altındadır. İlham Əliyev nə özünə nazirləri öz başına bir qərar verəməz, bu deyir, qulağı kəsildi, Qarabağ alındı. Ayaca heç olmasa bircə nəfərin sənədini göstərdi, amma köçən adamın kupçası. İndi ola bizim İlham Əliyev saxta yoldan nəsə məni bir iki dənə adam çıxarda bilərlər də mənə zərbə vurmaq üçün. Ay Nur, Nur. Ay Nur, çıx mənə zəng elə, subut elə Qarabağ alınıb bu dəqiqə qulağımı kəsəcəm. Ay Nur, çıxıb subut eləməsən nəslinin ağzına verim sənin. Çıx subut elə. Nəslində qalsa o gözəl qız qoyub elə başı belə. Bax budur bax. Gözəl qız başı qoyubdu. Əslində qalsa o ifritə oxşar troldur. Sadəcə yaraşıqlı qız başı qoyub ki, elə bilirlər qızdaxı. Dostluq atırlar, neynirlər, çox üzərinə sərt getmirlər. Qızdaxı. Bir ara var idi. Mən profil o vaxtı, mən də qadın adından açılmışdı, daha başım da çıxmırdı qadın adından. Gördüm ki, çox söymürlər, hədəf almırlar, başa salmağa çalışırlar, hələ pişirməyə çalışırlar. Bunlar hamısı, çoxsa İranlılardır, bax İranlılar, o ifritlər var, ifritlər. Molla götü yalayanlar. O sinəsi başı bilən viddi fasonlu yaraşıqlı qız şəkli qoyurlar. Amma özləri tam tomaqalı molladır ya molla götü yiyəndir. Bu nə idi elə? Rusiya gəmiləri Bakıya nəyə gəlmişdi? 20 mən bunu deyəndə mən bunu deyəndə baba mən bunu deyəndə rəsmi dövlət kanalları paylaşır. Mən bunu deyəndə dedilər Qabil bəlkə yalan deyir. Rusiya gəmiləri dedim ha milyardları daşımağa gəlib 2 dəfə. Biz bilən 2 dəfə gəlib daşıyıblar milyardları daşımağa. Bir dəfə də Putin gəlmişdi o gəmilərlə. İndi Putin odurub o yekə gəmidə gələsdir, onun xüsusi gəmisi var. Baxın ha 10-cu ay, 10-cu deməli Noyabrın 10-unda 2023-cü ildə Rusiya Xəzər Dəniz Donanmasının gəmiləri, xüsusilə hərbi gəmiləri İlham Əliyevin Kreml üçün nəqd pul aparmağa gəlmişdi. Həmin gəmilər Putinə 20 illik hakimiyyəti dövründə İlham Əliyev ayrıca bu kanallarla, bu gəmilərlə 13 dəfə ərzində 21 milyard dollar nəqd dollar şəklində pul vermişdi Putinə. Ümumilikdə yox bir dəfə aparıblar ya da 13 dəfə aparıblar. Bax, ümumilikdə İlham Əliyevin Putinə prezidentlik dönəmində Putinə verdiyi pulun məbləği Novorossiyski kəməri, nə gedən neft pulu, qaz satılır, bölünür. Ümumilikdə hamısının qədəri nə qədərdir deyirəm sizə. Ümumilikdə İlham Əliyev Putinə nə qədər pul veribdi indiyə qədər? 13 dəfə 21 milyard dollar gəmi ilə yola salıbdı. Amma başqa yola salınan pullar nə qədərdir? Ümumilikdə İlham Əliyev prezidentlik dönəmində 273 milyard pul veribdi. 273 milyard. Ya sual ortaya çıxır. Axı hökumətin kanalları, səhvələri. Nə oldu da, nə oldu da ilin günün bu vaxtı?
Paylaşdılar ki, gəmilər 21 milyard aparıb, ümumilikdə Azərbaycan İlham Əliyev 273 milyard dollar, milyard dollar Putinə pul veribdi. Neftdən, qazdan, sərvətdən, nədən? Niyə? İnin günün bu vaxtı bunun üçün. Çünki İlham Əliyevin sonudur. Çünki Putinin sonudur. Çünki Amerika ikinci cəbhəni açdı. Çünki gələn həftədən Putin mələr qalacaq, keçi kimi mələyəcək. Çünki İlham Əliyevin sonu gəlir. Çünki mən gələcəm ölkənin başına. Deyəcəm, pullar hardadır, gicdallah. Deyəcək, gücüm çatmırdı. 273 milyard Putindəydi, o da bax səhvələrimi də paylaşım. Deyəcəm, gicdallah, tərtər hadisələr. Deyəcək, başında Putin idi, mən sadəcə iştirakçı idim. Rusiya elədi. Deyəcəm, gicdallah, bu niyə belədi qazilər, o belə, bu belə. Deyəcək, Putin elədi. Nə danışırsınız? Ona görə indi ortaya çıxartıblar ki, 273 milyard Putinə vermişik. Əməl dəxli var, götünü verərdin, arvadını verərdin. Xalqın pulu niyə verdin, ə? Səndən də çox neft çıxardan var Qazaxıstan. Niyə o 273 verməyib? Hə? Yaxşı olan olmuşdu. Buna bax, buna bax. Anasının ağzına tökdüyünüzə bax. Əslində qalsa, anasının ağzına tökmək lazımdır. Ey, bunu. Əslində qalsa, arvadı yoxsa nişanlısı bundan imtina elədi. Qohumlar, qonşular, qardaşlar hamısı bundan imtina eləyib. Bunun şərəfli qardaşı var, şərəfli anası var əslində qalsa. Heç kim buna, artıq götə girənlərə heç kim salam vermir. Bölgədə salam vermir. Amma elə bilir ki, polis müəyyən verir. Törmət eləyəcəklər də buna. Buna bak, siz Allah buna bak. Hər vaxtınız xeyirli olsun, xoş görür sizləri. Söz bir hər zaman olduğu kimi. Sözün doğrularını və gerçəklərini... İnan Allaha mıx sorur bu. Petuqdur, həqiqin mıx sorur bu. Deyir, təbii ki. Uzatmadan keçirən video. Mıx sorur bu, həqiqətən mıx sorur, ha. Hər vaxtınız deyərdim ki, Məmməd Əmin Rəsulzadə yox, Heydər Əliyev Əlirizaoğlu. Deyir, Azərbaycanın qurucusu. Baxın, dostlar, Azərbaycanımızın bu yerlərə gəlib çıxmasında böyük əməyi olmuş. Mən deyərdim ki, Məmməd Əmin Rəsulzadə yox, Heydər Əliyev Rizaoğlu. Deyən əvətələr, bunun qardaşı efirimizə qoşuldu, qardaşı. Dedi qadanam, buna görə söyməyin bizi. Bax, ana, ata bundan imtina eləyib. Qonşu, nə bilim, şəxsən qardaşı olaraq mən də dedi imtina eləyib. Hamı bundan imtina eləyib. Ha, ancaq Petruk kimi orada, burada dedi, mıx sonra gəzir, dedi. Utanırıq o bizim qardaşımız olmalı. Yəni, bunun qardaşı belə qoşuldu efirimizə yadınızdadırsa. İnanın görə, çox üzərinə getməyək. Deməli, bu avtoritet deyilənlər, bunlar hamısı polisə işləyirlər. Bu avtoritet deyilənlər, bu dallaq gədələr var, bu dallaq gədələr, bu dallaq gədələr var, dallaq gədələr, baxın. Dallaq gədələr var, bunlar hamısı dəyanətdir, bu şərəfsizlər hamısı, Yaqutun nəm qardaşıdır, bunlar hamısı dallaq şeylər də bunlar, bu təsbihinə zədər, götünə soxasan bunun təsbihini. Bunlar hamısı dallaq şeylərdir bunlar. Bunlar hamısı Vilayət Eyvazovun cəmatı əzmək üçün o avtoritet kimi ortaya attığı avtaxa daşıyanlarıdır. Buna bax görə burada nədir? Bunlar hamısı... Buna bax, hamısı vilayət elətdirir, bax. Şəhidlər birbaşa götünü açıb oynayır, şəhid oynayır, bax görə. Allah bax, vilayət elətdirir, bax. And olsun Allaha Mehriban Əliyev elətdirir. And olsun Allaha. And olsun Allaha Mehriban Əliyevanın tapşırığıyla vilayət eləyir. Vilayət Eyvazov elətdirir. Baxın, baxın. Qazilərdə ürəkdir ürək, damsına Allah olsun çömək.
Görürsünüz dallaq. O gün nə oldu? Hadisə var ya, o hadisə. Mıx soran hadisə. Türkiyədə hadisə var axı. O lüt bir dənə o mıxı şey biçinidə, biçinidə Türkiyənə marş oxudu, milli marşını oxudu, nəyini oxudu. Yadınızdadırsa 2-3 gün bundan qabaq bir həftə bütün Türkiyədə narazılığa səbəb oldu. Sadəcə axırıncı o Türkün dəyərlərini də ayaqlar altına atırlar və bunu da atdıran orada Erdoğandır, burada İlham Əliyev və s. və s. Keçək xəbərlərimizə burada. Bizə dəqiqə. Ha, dostlar, dostlar, dostlar. Görək nə xəbərlər var, bu xəbərləri də sizə verim. Nə var? Finlandiya dünyanın ən güclü ekonomikası, iqtisadiyyatı güclü olan ölkədir. Finlandiyana baxın. 4 dənə qadın idarə edir, baxın. Baxın, dəyərləmədim. 4 dənə qadın idarə edir Finlandiyanı, baxın. 4 dənə qadın idarə edir, baxın. Finlandiya 4 qadın. Baxın. 4 dənə cavan qız idarə elədiyi ölkə, baxın, ölkə 4 dənə qadının idarə elədiyi ölkənin iti, pişiyi bizim icra başçısından yaxşı yaşayır. Təhsil naziri 34 yaşında, iqtisadiyyat naziri 34 yaşında, baş naziri 36 yaşında, daxili işlər naziri 36 yaşında. Bunların amcıqları olsun İlham Əliyevin ağzına, Vilayət Eyvazovun ağzına olsun. Finlandiya dünyanın ən gözəl yaşayan ölkələrinə. Ekran qaraldı deyir. Niyə qaraldı? Niyə qaraldı ekran? Nə oldu? Niyə qaraldı ekran? Nəyi basmalıyıq? Burada keçən dəfə bastıq dedilər, bastıq. Nəyisə bastıq burada düzəldi deyəsən. Hə, ekran qaraldı. Nə vərək qaralmasın? Kamera. Və burada. Bax, burada. Düzəldi mi? Düzəltdik mi? Aha, düzəltdik mi? Düzəltdik. Şükür Allah, Məhəmməd Mirzəli bunu örgədir. Hə, nəysə. Gəldi mi? Düzəldi mi efir? Nə, düzəldi. Alo. Alo. Hə, cındır oğlu cındır. Əskərlikdə zadda səninlə bir yerdə olmuş, amma görüntülü zəng eləyirsən. Görüntülü zəng eləyəndə bir düşünün ki, qarşıdakı adam sizinlə hansı münasibətlərdə deyilə zəng eləyəndə görüntülü. Dəlixanadır, sırası görüntülü zəng. Gecə saat 12, 2, 3 görüntülü zəng. Osturaq, bəlkə mən uzanıb yatıram. Bəlkə mən hamamdayam. Vicdiyat zəng eləmək olarmı müəllim? Deyim ki, bu problemimiz budur. Buna görə sizlə danışmaq istəyirik, efirə qoşulmaq istəyirik. Belə heç olmasa eləyin də. Zırt başına görüntülü zəng eləyik. Zəng eləyə bilərsiniz. 1-2 nəfər vacib problemi, vacib sözü olan adam zəng eləyə bilər. Nə oxuyum? Yazırsan oxu bunu. Nə oxuyum? Mən bunu araşdırmamış, bunu oxuyaram mı mən? Hədi, bu kimdir mənə deyir zəng vaxt? Heç baş. Bizə dəqiqə dostlar. Bu kimdir? Salam Qabil. Nəsə, başını bıraq, başını bıraq.
Nədir, sözümün də ondan yox. Dəyərli əmətələrim, yayımımızı veririk, xəbərlərimizdən də biraz qalıb onları da çatdıraq. Kırım körpüsündən çox uzaq olmayan pilotsuz təyyarələr Kırıma daimi hücum eləyir. Neft anbarları vurulur. İranın keçmiş prezidenti Məhməd Əhməd Nejad deməli prezidentliyə namizədliyini verdi. Rusiyada 12 yerdə meşələr yanır, zaten hələ çox yanacaq Rusiyalar. Bundan başqa Belarusiya inqilabın bu o qədər mənasız bir şeydir. Zelenski Singapura səfər zamanı ABŞ müdafiə naziri Austin ilə danışıq aparıbdı. F-16-lar barədə, başqa barədə. Çin Rusiyaya silah vermir və ikili təyinatlı malların ixracına ciddi nəzarət edir. Çinin müdafiə naziri deyib, Amerika rahat ol cinə. Ukrayna silahlı qüvvələri ilk dəfə bu gündən Amerika silahları HIMARS, uzaq mənzilli HIMARS-lardan istifadə etməyə başladı. Zelenski Singapurda ABŞ Kongresinin nümayəndə heyəti ilə görüşüb. Ukrayna prezidenti Zelenski ABŞ Kongresi nümayəndələr palatası xarici işlər əlaqəsinin komitəsinin işlərini nəsə görüşlər keçirdi. Çin Tayvan müstəqilliyinin gücünə aid məsələ bu da o qədər gedir. Zelenski Rusiya ilə münaqişə aid məsələ. Zelenski Fələstin aid o qədər vacibdir. Türkiyədə bina uçdu, nəmin neçə nəfər öldü, yaralandı. Sözün açığı belə uçdu bina, baba belə uçdu bax. Beləcə uçdu baba, uçdu bax gördüm. Durduğu yerdə binalar uçuracaq. Durduğu yerdə Türkiyə zəlzələ lazım deyil ki, baba bu boyda bina, bax belə bir bina. Bax binaya baxın, binaya. Belə bir bina, belə bir bina. Bax belə bir bina təzə də binaya oxşuyur, nəm nəyə oxşuyur. Bax belə bina uçdu. Durduğu yerdə uçdu. Artıq zəlzələsiz uçurlar binalar. Bu İranda bir qadın, Zöhrə adında bir qadın da prezidentliyə namizədlik verdi. Zöhrə adında qadın. Gecə deyilənə görə məmurlar dörd mərtəbəli bina uçdu, altında adamlar qaldı. Deməli ticarə edilməcə. Nəysə, heç nə. Belə bir şey paylaşırlar Cüyək Qazim. Burada nə nədir? Bunu belə eləyirlər ki, belə bir görüntü verə bilərlər. İndi Allah bilir ki, hansısa qazinin, hökumətə yaxın olan qazinin yeri də ola bilər. Sanki bütün qazilərə şərait yaradırlar. Sərbəst biznes, küçə ticarətinə imkan verirlərmiş kimi belə yalanla görüntü yaradırlar. Amma pox yiyirlər. Hökumət, qan içən hökumət. ABŞ, deməli, raketini sınaqdan keçirəcək. ABŞ, dəyərlə vətənlərim, ABŞ bu arada hərəkətə keçdi. ABŞ çox böyük silahlarını, qitələr arası silahlarını sınaqdan keçirəcək. Bunu da dedim. Keçək başqa daxili xəbərlərdən biraz xəbər verək. Dəyərlə vətənlərim, dəyərli soydaşlarım. Daxili xəbərlər. Bakıda imtihandan kəsilən şagird özünü binadan atdı. Yeni açılmış molda müştəri izdihamı oldu. Ürək gedənlər oldu. Bay. ABŞ-da diskotekada barda atışma oldu. Paşinyan bütün uşaqlara marojna dağıtdı. Dağıntılar altından özü çıxan adam var o binanın altından. 7 nəfər sağ çıxdı. Yaralı olsa da sağ çıxdı binanın altından Türkiyədə. Belə xəbərlər. Bacı burada nə var? Ha. Estağfurullah. Azərbaycan. Bir dəqiqə dostlar. Salam Aqabi, sizinlə danışmaq istəyirəm. Bu kimdir bax, mövzu nədir? Görün kimdir? Görüm kimdir deyir. Abəy salam. Nə məsələ idi? Alo. Abəy nə məsələ deyim, siz danışmaq istəyirəm. Mən yazır danışmaq istəyirəm. İran o molla papaq o şərəfsizlərin də şəkilini qoyubdu. Dedim indi yəqin bir dəyərli adamdır, bir dəyərli söz deyəcək.
Zəng eləyirəm, görürsüz səsin çatmı. Polis haqsızlığı özünü yandıran oğlanın videosu gəlir deyir. İndi baxaq görək yayımlamaq olar mı? Hə, keçə bu tərəfə. Yazmışam, yazmışam, narahat olma. Keçə bu tərəfə. Keçə bu tərəfə bir dəqiqə foto verəcək. Bu kimdir verəcək? Qardaş, mən Atakama çölünə deyib nə qoyulub, zebralar öləcək. Mən zebralar lazımdır. Bu adam da deyim başqarı foldu. Mən zebralar mı lazımdır? Bu boyda xalqı qırır İlham Əliyev. Onun dərdini çək, Atakama çölü deyir, nə deyir? Buna baxaram xəbərlərə, görüm vacib xəbər varsa çatdırım millətə. Efiri bitirim. Mən 2 saat 15 dəqiqədə danışıram. Bütün məlumatlarımı, xəbərlərimi verdim və verməkdə də yekunlaşdırmaq istəyirəm. Dedim ki, istəyən zəng edə bilər, istəməyən də özü bilər. Uzun sözün qısası, dəyərli həmvətənlərim, adamın Fələstində olan körpələrə doğrudan da yazığı gəlir. Həqiqətən o körpələrə yazığımız gəlir. Ürəyimiz ağrıyır o videolara baxanda. Amma nə olsun ki? Amma nə olsun ki? Onlar böyüyəndə də terrorist eləyəcəklər. O idarəçilik, o sistem terrorizmdən bağlı bir sistemdir. O ölkələrdə orada böyüyən uşaq canlı bomba olacaq. İstəyir qadın olsun, istəyir kişi olsun. Nədir, sözüm indi ondan getmir, dəyərlən vətənlərim. Sözüm ondan getmir. Baxa görək. Deməli, Qarabağa tur vizasına buraxmadılar, vizası buraxmırlar, ondan danışdım. Ruslar Xankəndi yolunu açmırlar, ondan danışdım. Xankəndinə getmək üçün və bundan gözəl şəkildə TikTokda da danışmışam. Evlərə sənət vermir, xalqı Əliyev zorluyur. Bir az da belə pişirməsin, günah özünüzdədir də, əyri oturaq düz danışaq. Burada deyirəm ki, qardaş, problemi olan zəng eləsin, heç kim zəng eləmir. Deyirəm, problemi olan zəng eləsin, heç kim zəng eləmir. Deyirəm, kimə paz girirsə, kimin haqqı, hüququ tapdalanırsa və yaxud kim dəhşət bir hadisəni görürsə, hansısa bir dəhşətli hadisədən xəbərdardırsa, bu və ya digər şəkildə məxviçiliyi də qoruyuruq, məxviçiliyə rəyət edirik. Hamısını məlumatı bizə atsınlar, nömrəmizi hamı bilir, yazın nömrəni. Adminlər TikTokda da yazın, YouTube'da da yazın nömrəmi. Yazın, zəng eləmirsiniz. Bir qazidir burada, özüm ad boyu verir. Deyir, qoş ora yarışaq deyir. Mən də durub yarışan adamam, mən burada oyun oyuncaqdım bura. Oyun oyuncaqdım mən burada qazi duram yarışam ya nəsə, durda gündə burada kiməsə yardım toplayaq. Mən ilhamı yıxıb tez bazar ilhamın yerinə gəlmək istəyirəm. Buna da xarici dəstəyimiz yerində. İnsan resursları normal yerində bir balaca zaman və lazımı, məkan lazımı zaman qalıbdır ki, biz hədəfimizə çataq. Və belə bir vaxtı daha qısa videolar olmalıdır. Xəbər az olsa belə daha qısa videolar olmalıdır. İnsanlar 3 saatlik, 4 saatlik, 5 saatlik video içində çabalaya-çabalaya qalmasınlar. İnsanların da vaxt məhdudiyyəti var. Nə deyələ vətələm? Deyirəm, mənə xəbər atını atmırsınız. Bütün toz rayonu tasa oturubdur. O polis mayoru. Polkon leytinatı nədir o? Səlyan Petoğu. Deyirəm, mənə məlumat atın da o bazlıq eləmir. Dəyiri-ürü hərəkəti yoxdur. Mənə məlumat atın, onun anasını dombaldım qayrım. Atmırsınız. Belə adamlar bütün rayonlarda var. Bütün rayonlarda qəhbəxana var mı? Var. Niyə çəkib atmırsın? Gedib bir PV bazlığa gəlibsən. Get səssiz adı çıxartma, bak, o qəhbəxananı çək telefonla və mənə denə rəis, bak, məsələn, Flar rayonu rəisinin qəhbəxanasıdır. Başqa qəhbəxanalar var, 20 manatlıq, balaca otaqlar. Get çəklə mənə at. Məktəbdə narkotik satanlar var. Məktəbdə baha qiymətə, uşaqlara ziyan eləyən ərzaq məhsulları satanlar var. Məktəbdə korrupsiya, rüşvətə bulaşmış müəllimlər var. Məktəbin stadionunu satıblar, məktəbin məhsulunu, yerini satanlar var.
50 cüre hokka çıkardanlar var. Şehit anasını gayran memur var. Şehit kızın şehit hanımına sataşanlar var. Gazileri döyenler var, sataşanlar var. Kətdə kıçasını reisin qabağında qaldırıb atamanlıq eləyən, məhəllədə atamanlıq eləyən qadınlar var, mamarozalar var. Artıq qəhbəlik bir sistem dəyişib. Rayonda polis reisindən əlbir olaraq qəhbələr kirayə ev tutur. O kirayə tutduğu evdə mamarozalıq edir. Reisin obyektləri var, restoranları var, villaları var, yeyintili eləyən yollar var, çirkli sular içirsiniz. Çəpəriflər məmurdur. Özü Naxçıvanlıdır. Çəpərifdir məmur. 100 hektar yeri çəpərifdir. Sən də yerli adam olala bir inəyini otarmağa yer tapırsan. Çək, göstər. Çəkin, göstərin. Verə yefrə. Düzdür, söz yox. Bəzi Mehriban Əliyevaya, İlham Əliyevaya, Əliyevə bağlı məmurlar, iş adamlar qorxmasalar da, hansısa rəisə icra başına bağlıdır mı ya, qorxmurlar da, prezidentə bağlıdır. Amma insanlar indiyə yox, insanlar post-Putin dönəminə hazırlaşır. Avqust, sentyabr ayında qırğın olacaq, qırğın. Onları doğrayacaqsınız, babilə, doğrayacaqsınız. Yəni, mən onları deməkdən artıq həmən rayon, həmən məhəllə, həmən şəhər kimlər doğranacaq onu bilirlər, kimlər doğrayacaq. Xalq gecə ilə diri-diri, cayır-cayır evinə od qoyacaq. Onları xalq bilir, amma o günə hazırlaşır. O gözəl gün gələcək. Cənnət, cəhənnəm bu dünyadadır. Hamı etdiyinin bu dünyada cavabını verəcək. Mən deyirsən, danış. Nədən danışım, hə? Nədən danış? Daş kəsəndən ümumiyyətcə mənə məlumat verən bir kişi çıxıbmı? Ola belə yaxşı kişilər var, yaxşı qadınlar var, yaxşı insanlar var. Hani, mən hələ bir dənə daş kəsəndən nə fəal görmüşəm, nə bir dənə o bir söhbət oldu, o müəyyən o. Söhbət oldu, kənd cəmatı öz maraqları üçün hərəkət elədilər. Hani baxın, orduda əskər balalarınızı qırırlar, ordudan heç bir məlumat vermirsiniz. Nə oldu, əskərlərdə də var da telefon. Denən ki, bir dənə abiyyədi çəkdə, ama belə telefonla çək, adın düşməsin. Heç kimin üzü düşməsin, sifəti düşməsin. O yeməyi, o katyolda yeməyi çəkdirdi, o qazanı ki, belliysən ki, bir o lülüşüğün ucu qədər ət olmur ya orada. Yəni, əskərin geyimini çək, yeməyini çək, polis acından qırılır, polisin dalını dağıdırlar, onu çək, polislərin sənədləri hamısı faiz verənlərdədir, ailələr dağılır. Yalanan o şikarını, formanı geyinib o kukla kimi gəzməkdən deyil ki, adamın qışları göydədir, dalına girirsən, arxasına, evinə, işinə baxırsan, göt günündədir. Siz mənə kömək eləmirsiniz artık. Mən sizə deyirəm ki, mən sizdən betər darıxıram. Mən sizdən betər darıxıram. Mənim üçün, mənim sevənlər də var, mənim üçün iş quranlar da var. Mənim üçün hər şərait yaratmaq istəyənlər də var. Amma mən bunu hökumət elədi. Sabah burada bir X5 sürsəm, hamı deyəcək, qabil X5 sürür. Yəni, mən özümü çox qoruyuram. Adımı qoruyuram. Çünki mənim iddialarım böyükdür. Mən bilirəm, ora ulaşacağım. Amma siz mənə məlumat vermirsiniz. Öz rayonlarınızdan, öz ətrafınızdan, öz iş yerinizdən, öz balalarınızı xidmət elədiyi yerdən məlumat vermirsiniz. Vermirsiniz. Baxın, ay oğraşlar, açıq deyirəm, ay oğraşlar, hansı ki İlham Əliyev Qarabağa köçürdü, Allah ilhamdan razı olsun deyən peysərlər, sizi deyirəm. Birinizə kupça verilmir, nə torpağınıza sənət verilib, nə evinizə kupça verilmir. Onu niyə çıxıb demirsiniz? Niyə bana bir dənə anonim zəng eləmirsən, burnumu tutdarış. Deyir, ha qafir, onlardan da birim mənə burnumu tutdarış. Deyir, bir dənə kupça verilmir, qoyun kimi ora qoyarlar, elə bir heyvanıyıq. Qışdağa Bakıya gəldik, dillənmirlər, çünki orada şərait yoxdur. Yaylağa da basırlar bizi, İlhamın reytingi şüp altında qalan kimi.
Qarabağ azad olunmadığı, o olunma görüntüsü ortaya çıxıb, yalan ortaya çıxan kimi İlham Əliyev doldurur maşınları, heyvan kimi tökür o Erdoğan'ın danalarını yanına. Kömək eləmirsin. Ay, göt verən, açındır. Adallah oğlu dallah. Adallah oğlu dallah. Yev Bərdədəndir də yol, Yevlax Bərdədən. Bərdədən Laçına 120 kilometri bir saatte yaxşı yoldan getməyə əvəzinə o yolu ruslar dayandırıb, ruslar bağlayıbdı. Səni dallaq oğlu dallaq göndərirlər ta Cəbrail, Füzuli Cəbrail Qubatlıya o anla. Qubatlıdan belə fırlayırlar. 330 kilometrə fırlayırlar. Özdə hansı dağılmış yoldan 20 ilə 30 dan maşın sürə bilmirsən. Ayam cəllocədə. Niyə bu məlumatları vermirsiniz? Arı yeşiyini aparsan qiyməti bu qədər. Nəm dananı aparsan qiyməti bu qədər. İndi siz öləsi mi uğraşsınız, yoxsa qalası mı uğraşsınız? Ma deyin görüm. Elə bir rayon yoxdur ki, elə bir bölgə yoxdur ki, yetkinlik yaşına çatmayan qızları devlet məmurları, hətta polislər qayırmasın, qayırtdırmasın. Ay göt uşağı göt. Ay bunu bilib deməyən qəhbələr niyə demirsiniz? Ay qəhbə balaları. Sabah o hadisələr ortaya çıxanda o rayonun polislərinin hamısını axtalamayacağım mı ki, niyə biriniz xəbər vermədiniz bana? Ha? Götünüzü dağıtmayacağım mı? Ananızın ağzına verməyəcəm mi? Ha? Ha? Cındır oğlu cındır. Ha qəhbə balası. Ha sürtük balası. Nə qədər ətrafında cinayət var. Nə qədər yaramaz hadisə var. Çək at da. Ha cırıq. Gedirsən metron qabağında, bir metron qabağında 27 dənə dilənçi var. Gedin 20 yanvar metrosuna. Hər deşiyinin 4 dənə deşiyi var. Hər deşiyinin ətrafında 10 dənə dilənçi var. Çək də bir dənə metronu elə. 10 dəqiqə vaxtın geçsin. 20 dəqiqə. Dinə bax, bu deşiyin başında. Biri burada bax, sakitsə dinə. Bir. Eləcə dinə. Danışma, səsin də tanınmasın. Bir. O biri dilənçi. İki. Bu biri dilənçi. Üç. Sonra kes o biri deşiyin. Buradan get. 3 dəqiqə get. Ya dondur videonu. Get o biri deşiyi çək. Bir metronun qabağında 76 dilənçi saymışdı mənim adamlarım. Sadəcə çəkməmişdi. 76 dilənçi. Gecə qəhbələr doludur petrolar. Çəkin, atın. Nəysə. Ölkənin gözünü tanıyan oğlanların çoxsa ölkədən didərcən düşübdür. Türkiyə, Rusiya, Avropa. Orada tanıyanları da çoxsa özünü tanımır. Tanıyan da deyir elə belə də olmalıdır. Belə də olmalıdır. Bakıda yeni günəşlidə intiharda, bu nədir? İmtihandan kəsilən gənc özünü binadan atdı. İran Ermənistana bir neçə yük maşını humanitar yardım göndərib. İran Ermənistana bir neçə yük maşını humanitar yardım göndərib. Allah bilir o yardımın içində nə var. Humanitar vəsait Lori və Tavuş bölgələrində daşqından zərər çəkənlərə göndərilib. Və ağzınıza daş şağım mollalar. Ay molla ağzınıza daş şağım. Bizə niyə göndərmədiniz? Gürcüstana niyə göndərmədi? Gürcüstanı Ermənistandan betər sel vurdu. Niyə göndərmədiniz? Ha? Pox yiyirlər. Hərbi təchizat göndəriblər. Biraz da düzdür malzəmə. İran Çinə nota verdi. Çin səfiri İran Xarici İşlər Nazirinə çağırıldı. Notaya səbəb Çinin Birləşmiş Ərəb Əmirliyində o ortaq bəyanatla İranla mübahisəli 3 adanın Birləşmiş Ərəb Əmirliyi ərazisi kimi tanınması da deyəsən Çinlə İran arasında bir nəsə çıxacaq. Hoppa, əla. Girin bir-birinizə göt verənlər. Qabil bəy, Donald Trump'ın hesabı peyda olundu. Hesabda 1 milyon insan abunə olubdu. Səhifə Trump'ın beynəlxalqda. Trump ölüb. Portuqaliya tanınmış baş məşqçi Jose Marini Türkiyənin Fənərbaxça klubunun baş məşqçisi olub. Əla, Jose Marino çox gözəl məşqçidir. Fənərbaxçanın başına gəlirsə əla, çox dünyanın ən güclü məşqçisidir. Hizbullah rəhbərinin mavini Naim Qassem. Yaxın saatlarda işğalçılar Hizbullahın gücünü hiss edəcəklər və tamamilə yeni
və saytdan istifadə edərək sürprizlərlə sürprizə imza atacağıq, gözləyək görək. Ha, bu Hizbullah yaman xod gedir, ay İlham Əliyev. Ya İsrail vuracaq, ya səni vuracaq. Bədbəx ol, heç olmasa o göydə raket, özünüsə də, götünüsə də qoruyan o hava savunma sistemlərini alıbsa, ay İlham Əliyev. Olsa bütün dünya bilir ki, rəisini sən öldürdün. Ay, rəisini öldürən qlobal güclər var, qlobal güclər. Rəisini qarmağa keçirmək üçün yem kimi səni qarmağın ucuna taxdılar. Bütün dünya bilir ki, rəisini sən öldürdün İlham Əliyev. Hamı bilir bunu. Bütün dünya bilir bunu. Rəisini sən öldürtdürdün İlham Əliyev. Bütün dünya bilir bunu. Və o İranı da bizim tanıdığımız İran heç İsrailə kəllə atamayacaq, göt atamayacaq. Əsəbi hirsi də varsa sənin başına tökəcək İlham Əliyev. Hazır ol. O qlobal güclər ki sənin əlinlə rəisini öldürdü, o da səni yem eləyəcək İlham Əliyev. O da səni aradan götürmək istəyəcək ki o hadisə onlara geri çatmasın. Necə ki sən Tərtər hadisələrinə o bir-iki generalı, mən bir-iki polkovniki zadı tutmuşsan, ha? Güyə ki, hadisədən sən xəbərin olmayıb. Güyə ki, Xanlar Vəliyev, Nəcməddin, Zakir Qaralov, bunlar təmiz adamdır, eləmi? Halbuki bu işin başında İlham Əliyev sənsən o Tərtər hadisələrinin. Sənsən Putin'di, FSB'di. İndi sən də bir günə ki, o yuxarı qlobal güclərlə sən istifadə elədin, hadisənin mənbəyinə gedib çatmamış səni qudaza verəcəklər, zənciri qırmağa çalışacaqlar həlqəsini ki, hadisə geyib ora çatmasın. Bu tomaqalı baş bu çömçə quyruq gədə budur bax. Bu çömçə quyruq gədə Hizbullahın ikinci adamıdır. Budur bax. İlham Əliyev dalını dağıdacaq. Bunlar deyir, sürprizlərə hazır olun. Sürpriz. Bu İsrailə nə sürpriz deyəsiz, doğan bu an olacaq, bütün vurub dağıdacaq, Yəməni dağıdıb götbaş eləyəcək hamısı. Nə sürpriz olasıdır, qəza hər şey istədiklərini eləyirlər. Bu reisin ölümünə görə sürpriz deyir və o sürprizin də Şamı kimdir? Şamı, İlham Əliyevdir. Nəsə. Zelenski. ABŞ-ın himarsından Rusiyaya ərazisinə zərbələr endirmək icazəsi kifayət deyil. Ukrayna prezidenti öz mövqeyini belə izah edirdi. Daha böyük şeylərə icazə verməlisiniz. Fransa Ukraynaya, Rusiyaya raket atmağa icazə verirdi. Kursk və Belqorod vilayətində aerodromları vura bilər. Prezident Vladimir Zelenski iyunun 13-15-də İtaliyanın cənubundakı Brindisi şəhərində keçirəcək G7 samitində, əsələn, bu G7 samiti elə belə samit olmayacaq. Ha, G7 samiti elə belə olmayacaq. Ha. Bu G7 olmayacaq. Bu nədir? Geyindirmə 7 samiti olacaq. Rusiyanın Dubna şəhərində Bam qayıq qəsəbəsi demək olar ki, tamamilə yandı. Yandı da qoyansın. Cayır. Hələ Moskva yanacaq. Kremli yanacaq, az qaldı. O günə az qaldı, Kremli yanacaq. Heç kim Paşinyanın getməyini istəmir, amma Paşinyanın getməyi çox şey dəyişəcək. Bir yoldaş yazır, düzdür, böyük qırğın olacaq, amma İlhamın da sonu olacaq. And olsun Allaha ki, Şuşanı da ermənilərə verib qaçacaq İlham Əliyev. Amerikadan dostlarımız yazırlar. Bir sözlə deyim ki, yaddaşa yaz. Rusiya, Putin, Ukraynada məğlub olacaq. Qarabağda dağılacaq. Putinin sonu Qarabağda gələcək. Bakirəlik diktirmək söhbəti yuxarıdan olan əmirdir. Yəni ki, ay qızlar, verməkdən qorxmayın. İlham Əliyev bu bakirəlik diktirmək məsələsini çox televizorlarda göstərir İlham Əliyev. Bu ona görə televizorlarda göstərirlər ki, yəni ay İlham Əliyev, Mehriban Əliyevə mesaj verir ki, ay qızlar, qorxmayın. Gəlin otellərdə ərəblərə qayırtdırın, turistlərə qayırtdırın, qazanın, qazandırın. Haçan nərə getmək istəsiniz, onu diktirin, gələn tikiş atın. Söhbət olsun. Oğlanlar, siz də başqa cür eləyin də, oğlanlar. Sizi də örgədərəm, o bakirəlik, qızlığın tikilməsi, tikilməməsini siz gələcək efirlərimizin birində ona aydınlıq gətirərəm.
Oğlanlar sırası biləcək bu tikişdir mi, tikiş deyil mi? Sırası biləcək. Gələcək efirlərdə onu deyəcəm. İndi daha vaxtımız yox. Gəncədə çox oğlanlar haqsız yerə tutulurlar. Küllü miqdarda narkotik alveri ilə şərliyirlər. Razılaşmayanlar isə videoya çəkib neynirlər? Özünü yandır vallahi. Allah Allah Allah. Özünü nəfsi yandır vallahi. Buna bax Allah bax. Oy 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 oy. Yandır vallahi. Belə belə göstərə. Bədən yanıq yanıq da. O, deyir polis əməkdaşları məni tutdu dedi. Nə deyir, nə deyir? Bax. Nə olur sənə? Polis əməkdaşları deyir, polislər deyir, qabağıma silah qoydular, bir də narkotik qoydular. Deyirlər, ikisindən birini boynuna al, basdıracaq içəri. Mən də deyir, nə işəni seçdim, narkotik. Evran. Birinci bölmə. Hansı rayon? Gəncə şəhər hansı rayon? İzahat rayonu. Nə işləyir orada? Əməliyyat plan rəisi. Daha sonra? İşgəncə işgəncə olar bir nəşəyə seçim. İşgəncə verdilər sənə? Təkir elətlər, acılarlar. Nə qədər saxladılar səni? Azıcın. 4-5 saat idi ki, boynumu almışdım, Kədir müəllim. Dövran müəllim, başqalarının adını bilirsən? Ümumi neçə nəfər deyidilər? 4-5. 4-5 nəfər. Bu hadisə Dövran müəllimin otağında baş verir. Təmiz yanıb, təmiz yanıb. Oy, oy, oy. Əllərə bax, əllərə təmiz yanıb, ay millət. O, bu video uzundu. Mən indi bu dəqiqə paylaşıram bunu Facebook-da. Baxanlar tam baxmaq istəyə bilər, paylaşa bilər, bəyənə bilər. Vay. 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 Mənim polisim məni öldürür. Məni öldürür yasa bir dən şikayət olan mənim polisim məni nə yazar? Nə? Mənim polisim ermənidən betərdir yazar heçin. Mənim polisim ermənidən betərdir. Vəssal. Vay, vay, vay. Mənim polisim ermənidən betərdir. Vəssalam. Baxacaqlar, paylaşacaqlar sözü. Dəhşət. Sözün əsr mənasında dəhşətli videodur. Bunu çox yerlə paylaşacağım mən. Cədəyə. Nəysə, dostlar,
Uzun sözün qısası neyniyək? 600 neçə nəfər izləyicimiz 650-yə yaxın TikTok-dadır. 1734 nəfər də YouTube-da izləyicimiz var. Doğrudan da dəhşətlidir. O, sizdən xahiş edirəm ki, görə bizim bu videomuza nə qədər adam baxdı, hələ TikTok videomuza nə qədər adam baxdı, bir baxaq ona. Mən efirə çıxmamışdan hər dəfə qabaq bir dənə video çəkirəm hər dəfə qabaq. İnsanlar baxır da, nə qədər olsa 100 min, 200 min adam baxır, sərf edir. İndi baxaq bu videoya nə qədər adam baxıbdı. 19200. Sizlərdən çox xahiş edirəm. Qabil ofisial 1 yazırsınız. Qabil ofisial 1. Baxın, Qabil ofisial 1. Gördün, Qabil Məmmədli adıdır. Qabil o Məmmədli. Amma Qabil ofisial 1 yazın. Bax, bu Ruslar Xan kəndi yolunu bağladı. 19200 adam baxıbdı. Çox-çox sizdən xahiş edirəm. Bax, görsün, dünənki videoma 131 min adam baxıb. Ondan qabaq kimi videoma özü də 10 dəqiqəlikdir. 239 min adam baxıb. Görürsün mü? İndi bu videoma çox xahiş edirəm. Bax, bu yayımı da tez bitirirəm. Sabah iş günüdür. Çox xahiş edirəm sizlərdən. Mənim Facebook kanalımda paylaşdığım videonu bəyənin, paylaşın. Siz də özünüzdə səhifələrinizdə paylaşın, götürün videonu. O özünü yandıranı. Daha sonra xahiş edirəm, bax, bu TikTok kanalımda o videonu like verin, bəyənin. Kimsə deməsin ki, bunu kimsə eləyəcək. Ədinə mən nə elədim? Göydə Allah qarşısında, yerdə yeni qurulacaq hakimiyyət qarşısında hamınız cavabını alacaqsınız. Hamı müsbət gördüyü işə müsbət cavab alacaq, mənfi gördüyü işə mənfi cavab alacaq. And olsun Allaha deyirəm. Nəysə, dəyərli vətənim, dəyərli soydaşlarım, sağ olun, salamat qalın. Allah sizin canınızda, əzizlərinizin canında olan bütün ağrı, acı, dərd, bəla, qəm, qüssə, depressiya, bütün gələcək, gəlmiş müsibətlər hamısı sizin canınızdan çıxsın. Hamısı ilham sevənlərin, Qabilə qarşı trolluq eləyənlərin canına dolsun. Sağ olun, salamat qalın. Var olun. Və 5-10 dəqiqə girin mən deyənləri edin. Mən də indi girib müəyyən şeylərə baxacam orada. Sağ olun.